Salam dəyərli həmvətənlərim, hər birinizi salamlayıram. Allah sizi var eləsin, Allah sizi bərpudar eləsin. Xahiş edirəm xüsusilə YouTube izləyicilərimizdən. Xahiş edirəm, səsim gəlirmi? Gəlirsə necə gəlir? Yazın zəhmət olmasa. Səsim gəlirmi? Gəlirsə necə gəlir? Yazın, çünki kompüterin bir hissəsini dəyişdik. Dəyərli soydaşlarım, mən özüm də buradan baxım. TikTok'u bildim, TikTok'da gəlir. Dəyərli vətənlərim, dəyərli soydaşlarım, səsim necə gəlir TikTok izləyiciləri? Gəlirmi? Qoy burada özümə də baxım, görüm hardayam. Bir dəqiqə, aha, burada. Bağa görə. Biraz rəngimiz saralıbdır. Yəni, ekran sarı göstərir. Amma yaxşıdır, baxıram, yaxşıdır. Dəyərli vətənlərim, dəyərli soydaşlarım, dəyərli həmvətənlərim, dəyərli soydaşlarım, bilirsiniz ki, mən dünən pis vəziyyətə düşdüm. Kompüterimin xarab olmasından bağlı. Getdim, aldım, budur köhnəsi, buradadır. Bu bir hissəsini dəyişdim. Oh, bu apardım, dəyişdim bunu, bir hissəsini dəyişdim. Sadəcə, oy, bir dəqiqə, bir dəqiqə, oh, vay, vay, nə dağır şeydi. Hə, bu ondan daha böyükdür, daha möhtəşəmdir bu. Dəyişdik kompüteri, düzdür, Almaniyada da nisiyə söhbəti var, nisiyə elədik, çünki etibar qazandığımız bir şəxsin yanına getdim başqa bir şəhərə, oradan aldım. İnşallah, düzdür, bir onlarla adam yazıb ki, Qabil kart at, hər şey zaman soruşuram, nə qədər yardım edə bilərsən. Onlarla şəxs kart atıb, deyir kart at ki, nə? Ya hara göndərim, 50 manat, 100 manat. Bu boyda çoxsaylı insanlar üçün mən istəmədim. Bu 50 manat imkanı varsa bunun göndərməyə 100 manat, deməli bu adamın özünə kömək lazımdır. Bu adamın özü pis durumdadır, başa düşürəm mən. Hələ ki, indiyə qədər heç kimlə pul qəbul eləmədik, bir neçə qardaş inşallah gələcəkdə kömək eləyər, inşallah kömək eləyər və dəyərli həmvətənlərim, qaytararıq. Zatən nə qaytaracaq? Mən sizə, yəni, belə pisçəməsin, düzdür, eləyənlər sağ olsun. Hələ ki, buna görə heç kimlə pul qəbul eləməmişəm. Cəmi bir nəfər 200 dollar dedi, göndərim, o da Rusiyada da göndərə bilmir. Yəni, başqalarına da hamısı 50 manat, 100 manat yazıblar. Ona da mən heç birinə kart atmadım. Çünki onların özünə kömək lazımdır. Dəyərli vətənlərim, dəyərli soydaşlarım. Yəni, sadəcə olaraq, sağ olun, etmiş kimi varsınız. Minnətdaram sizə. Mən o pulları yığsam 3.000, 5.000, 10.000 pul eləyər bəlkə də. Amma mən elə xırdaçılığa gedən kişi deyiləm. Çünki qalibiyyətimizin bir addımlığındayıq. Qələbənin bir addımlığındayıq. Mən bilirəm. Mən sizə deyəm, Qənimət bəy çox istəyirəm, canım ciyərimdir. Mənim bildiyim nə Qənimət bəy bilə bilər, nə Əli Kərimli bilə bilər, nə İlham Əliyev bilə bilər. Bəlkə İlham Əliyev bilə bilər. Çeriz, nə bilim, Mossaddan, Zaddan. İnanın Allaha deyirəm, İlham Əliyevin sonudur. Sonudur, indi bugün də görəcəksiniz ki, dəhşətli xəbərlər verəcək. Ayaqlarınızın altından yer qaçacaq, dəyərli həmvətənlər, dəyərli soydaşlar. Deməli, dostlar, vəssalam, kompüter problemimiz həll olundu, indi 2-3 nəfər də deyiblər, haçansa ya deyəcəklər, onlar kömək edəcək. Məhkəmə prosesimizdə biraz ləngimə oldu, o da çox yaxşı. Yəni, hər şeyin üst-üstə gəldiyi bir vaxtda istəmirdim bu tezlikdə məhkəmə olsun. Ali məhkəməmizin zamanı ilin sonuna qaldı. Bu da çox yaxşı, elə çox güman ki, inanıram ki, oradan qalibiyyət məyiti o gələcək, heç mənə çağırmayacaqlar. Çox düşünürəm. Amma amma mən dedim, düşünürəm. Bu barədə mən ümumiyyətcə deyəsən bir kriminallara səslənəcəm. Azərbaycanın kriminal o avtoritetləri, uğruları, vorzakonları hardadır? Ümumiyyətcə bunlara aid bir efir açacağım mən. Açacağım mən. Onlara aid xırda bir efir açacağım. Dəyərli vətənlərim, at izi it izinə qarışıbdır. Bir
araya gəlib istişare eləmək lazımdır neysə. Mən prezident olanda kriminal aləmin heç bir üzvü Azərbaycanda hansısa palajeniyə baxmayacaqlar. Çünki indi lazımdır. Qanunsuz oğrular çox olduğuna görə hökumətin başında qanunu oğrulara ehtiyac olubdur. Mən ölkədə prezident olanda bir hadisə olan kimi hamı telefona sarılacaq, birbaşa polisə. Qanun şah olacaq, şah qanun olmayacaq indiki kimi. Ona görə, amma onlar üçün gözəl Azərbaycanda məkanlar, gözəl gəlin, istirahat edin, kef eləyin. Ölünüz var, diriniz var, siz seçilmişlərsiniz. Ancaq racon kəsməyə, nə bilim, bazdıq eləməyə, nə bilim, hər şey eləməyə də qərib ölkə, amma hüzur bulmağa vətən yaxşı. Uzun sözün qısası. Bəzən trollar elə bilir ki, ay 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 ay. Bəzən trollar yazır ki, sən orada ölüb qalasan, Almaniyada, nə bilim nə. Bədbə oğlu bədbə. Əməm nəslim acından ölənin biri olubdur. Baboşun sərvəti var, o balaca götünü verdi, belə götünü verdi, sərvəti var. Mənim nəslimdə o boyda sərvət yoxdur, Bakıda elə ev, elə maşın. Yuxuda da görənməz mənim nəslimdə kimsə onu. Bədbəx oğlu bədbəx. Mən nə zülümlər çəkmişəm, bir qarnac, bir qarnı tox böyümüşəm, 18 yaşına kimi bir paltar, təzə paltarım olub, o da qaloş olub, qaloş. O qaloşu da özümünlə yatızdırıb dururdum. Daha yekə oğlan idim, özümlə yatızdırırdım o qaloşu. Yəni, 5-də oxuyurdum yoxsa neçədə? 3-də oxuyurdum. Ondan bəri vərdiş eləyib, mən yatdığım otağın dalına qoyuram ayaqqabılarımı. Dəyəli əmətələrim, dəyəli soydaşlarım, mənim burada uşaqlarım uşa 2 universiteti haqq eləyibdir. Məktublar gəlib, bizim universitet qapının üzünə açıqdır sənin, gəl. Hansı ki, neçə il gözləyirsən o universitetin növbəsinə düşmək üçün. Mən bir hər iki uşağım məktəb birincisidir. Mənim özüm. Çox imkanlarım var. Sadəcə heç bir imkanlarımdan istifadə eləmirəm. Heç bir dostlarımdan istifadə eləmirəm. Sadəcə dara düşəndə kimlərdənsə 5 manat, 10 manat kömək istəyə bilərik. O da Almaniyada belə işləmirik. Dəyəli əmətələrim, hakimiyyət qorxuya düşüb, ay ki, hər adamın işi deyil, ay ki, hər adamın işi deyil. Mən gələcəkdə nələr xəbər verdim, nələr, daha nələr. Biri deyib ki, Avstriya ilə Türkiyə oynayır, hansı udacaq? Mənə maraqlı deyil axı bu. Elə bil ki, müəllimdir durub qabağında. Allah demirəm, bu ilahi qüvvə ilə irtibatdır, bu ilahi vergidir, bir bu öngörüdür. Yəni, sən müəllimdir, da riyaziyyat müəllim. Adicə müəllimdir, Allahın müəllimi bir dənə. Allahın qulu. Bir dərsdə 40 dənə sual versən nə olar? Deyəcə, dur, vızqırt buradan. Hədə müəllimdir, düşünürsən ki, sən iki və ya müstəsna halda 3 dənə sual verərsən də bunu. Səndən başqa da adam var. Dəyələmətələr. Mən yəni Avstriya məndən tələ maraqlıdır, Türkiyə futbol komandası maraqlıdır. Amma onu bilirəm ki, təxmin edirəm, mən düşünürəm. Yəni bu mənim öncəm, elə belə atıram ki, məsələn, 2 top fərqindən Türkiyə uduza bilər. Top vuracaq mı Türkiyə? Ola bilə bir dənə vurdu. Türkiyə 2 top fərqindən uduzacağını düşünürəm. Ancaq bu mənim üçün, yəni bu mən maraqlı olsaydı mənim üçün, sadəcə bədahətən deyirəm bunu mən. Daha hansısa bir qüvvələrlə, nə bilim, beyin işlətməkdən, hansısa bir enerji sərf eləməkdən. Yox, sadəcə deyirəm, mən düşünürəm ki, 2 top fərqindən Türkiyə uduza bilər. Amma 1 top vuracağını düşünürəm. Bəlkə də o 3-1 oldu. Bəlkə də. Bəlkə də penallaşmaya qaldı. Amma çox üstündə dururam mən Türkiyənin 2 top fərqindən uduzacağına. Sadəcə, amma mənim üçün fərqi yoxdur bu. Bu belə olmaya da bilər. Belə olmaya da bilər. Mənim üçün, mən zaten istəyirəm Türkiyə udussun. Bezmişik biz.
Bizim futbol Türk canımızdı, ciğerimizdi. İstəyər yutsun. Ama niye göre istemrem utsun? Neye göre istemrem Türkçe utsun? Esine gazı istemeliyim. Ona göre ki sanki Erdoğan orada oynuyor. Sanki futbolda da Erdoğan'ın reytingi kalkır. Menden seviyesiz adamlar milyonluk maşında cirit atır buralarda. Mənim pis tersiyer. Şahsen o benim oğlumdan da menden aşağı seviyeli adam. Sadece onun farkı var ki, benim dedemle onun dedesi ağıllı olup demezdim. Onun dedesine şerait olup gelip Almanya'ya bir döner çubuğunu benim gelip 40 yıl bundan kabak dedesi döner çubuğu fırlayıbdı. Vesselam. Ya dəllək olub, bərbər olub, neyse de, her neyse. Yığıbdı markın vaxtında. Fərq budur. Dostlar, cəzə mən paxıllığım tutur. Hələ mən Bakıda ümumiyyətcə nəfəs alamazdım, yaşayamazdım Bakıda. Çünki Bakıda ümumiyyətcə yenə burada türkçülər bilirsən ki, pis yaxşı zəhmətlərindən qazanıblar. Ama Bakıda bilirsən ki, məni minə qazanıblar. Mənim derimi soyub qazanıblar. Hamısı məmur küçüklərdir. Məmur quşlarıdır. Dəyənəmədələr. Bakın, məsələn, görürəm burada dəyənəmədələrim Rafnaf kanalıda, Rafnaf kanalda sağ olsun. O pis kanalda öyle, o bu dünyada cənnəti hak edən adamlardandır. Rafnaf kanalının sahibi. Düz arada bir nadir hallarda ola bilər ki videoları hoşuma gelmesin. Ama aslında bütün hallarda hoşuma gelir ve benim özümün nastroyum olmayan da onun videolarına bakıram değerli vətənlərim ləzzət edir. Orada özümə bakıram. Ben özümün çıkışıma heç vaxt baxmağı sevmirəm. Ancaq raf naf elə montajlar eləyir ki, elə montajlar eləyir ki, mən ona baxmaya bakıram çox əksəriyyət videosu. Neyse. Rafnaf kanalı var burada görürsünüz ki bu şey TikTok'ta vermeyelim burada verelim. Burada görürsünüz prezident kim olsa kim olsa kim olsa baba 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 belə qoy. Məni də burada qoy. Bu da Qabil Türkoğlu. Görürsünüz Qabil Türkoğlu. Deməli İlham Əliyev 27% səs toplayıb. Eləmi? Əli Kərimli 25%. Qabil 42%. İlqar Məmmədov 6%. Görün nə qədər, nərədə isə 30-40% İlhamdan da, Əli Kərimdən də 30-35-40%-ə qədər öndəyik səs vermədə. Yəni prezident kim ola bilər? Sözüm indi ondan getmir, dəyərli vətəndaşlar. Burada məsələn geri zəkalı xalqımızın geri zəkalı nümayəndələri var. Buna bax. Buna bax, ay, dəhşətdir, dəhşətdir. Seymur Həzin bu xalq tanımır hələ. Ay kişi. Ha bu Seymur Həzi var. Seymur Həzi. Baxın baxın Seymur Həzi. Seymur Həzi. Bu xalq vallahi geri zəkalıdır. Vallahi billahi geri zəkalı. Xalq baxın ay kişi. Baxın ay kişi. Baxın ay kişi. Tural Sadıqlı 63%. Əli İnsanov 3%. Ne bileyim Seymur Həzi 10%. 25%'a bu kimdir? Şəlpə qulaq. Ne bileyim kimdir bu Şəlpə qulaq? Ay kişi ne danışırsınız? Tural Sadıqlı devlet idarə eləyəndir mi? Mən dostum de canımdır, ciğerimdir. İndi olsun bir balaca aralandı. Zaten Turala bakıram mən. Turalın yayımlarına bakıram. Yayımlarında xəyanətə dair biraz o Xacə Bənzadı qınamaq o da yaxşı eləyir qınayır. Xəyanətə dair nələrsə hiss eləmirəm hələ ki Tural Sadıqlıda. Həmən ki Turaldır. Mən zaten razıyam ona. Razı olmasam burada danışmazdım. Ama Tural Sadıqlı devlet idarə eləyəndir mi? Adam jurnalist. Allah ömrünüzü itirsin. Ağlınız özünüzü idarə eləyir mi? Deyək ki, yaxşı Tural Sadıqlı deyək ki, jurnalistdir, Almaniyadadır. Bu kimdir? Bu Şəlpə Qulağa Seymur Həzidən üstün qiymət veriblər. Dəli de bu xalq nədir? Seymur Həzi bilirsiniz mi kimdir? Seymur Həzi Əli Kərimdən də üstün prezident olacaq bir şəxsiyyətdir. Seymur Həzi bilirsiniz mi kimdir? Seymur Həzi
Polat Həşimovdan da, Mübariz İbrahimovdan da güclü qəhrəmandır. Seymur Həzi bilirsinizmi kim? Tofiq Yaqublunun yeznəsidir, qızının yol həyat yoldaşı. Seymur Həzi nadir şərəfli insanlardan biridir, qardaşlar. Mən Azərbaycanda ən güclü şəxsiyyət, ən güclü lider, üç adamdan biri Seymur Həzini görürəm. Şəxsən desələr ki, Tofiq Yaqublu mu prezident olsun, Seymur mu? Mən olanmasam deyərəm Seymur olsun. Desələr ki, Əli Kərimlinin mavinlərindən hansı olsun prezident, deyərəm Seymur olsun. Qardaşlar, bu xalq götünlə mi düşünür? Bu xalq harasından düşünür? Mən anlamıram. Buna bak. Turan Sadıqlı 63%. Bu birisi. Keçin elə mənə. İlham Əliyev, bağaq. İlham Əliyev 27%, Qabil 42, Əli Kərimli 25%. Hə, burada mənim səsim normaldır. Mən hələ azdır. Amma İlham Əliyevin Əli Kərimlidən 2 bal qabaqda olması, hə, bu dəhşət da ki, belə şey mi olar? Keçək bura baxa, mən həqiqəti deyən adamam. Burada, burada yaxşıdır, Tofiq Yaqublu 75% səs toplayır. Arkadaşlar, burada kimdir? Burada oğru, avtoritet şəkili qoyublar bura. Avtoritet şəkili, hər nə qoyubdur. Bura bax, buna bax. Burada elə hamısı şərəfsizdir, bunu kime səs verəsən ki burada? Neyse. Uzun sözün qısası, dəyərli həmvətənlərim, dəyərli soydaşlarım. Su akar, yolunu bular. İnşallah bu Azərbaycan xalqı Qabilin prezidentliyini özü də çox yaxın vaxtda görəcək. Əziz həmvətənlərim, bütün qangren edən yerləri kəsib atacağım. Sizi ağ günə çıxardacağım. Və təzə bir şey eşitdim bugün. İlham Əliyevi ilə kasmılıyım. İlham kasmılıyım. İlham Niqodnu bazarını başlattı yenə. Təzə nazir təyin elədi. Onun şeydə bizə hərbi çağırış nə üzrə deməli rəis təyin elədi. Təzə rəis. Və İlham Əliyev Niqodnu bazarını başlattı. Bunu hər yerdə paylaşarsınız. Kəsib mənim özümə atarsınız. Mən də paylaşaram. Deməli nədir? İlham Əliyev təzə rəis təyin elədi. Çağırışa qədər ki, hərbi qulu səfərbərliyi idarəsinin qarşıq o hərbi qulusların çağırışa komissarlıqların obşu böyüdür. Uzun bir adı qoyublar. Bu cinayətkar qurumun adını da demək çətinləşdiriblər ki, ən uğraş qurumun. Dəyələmədən, dəyəli soydaşlarım, İlham Əliyev, baxın, kəsin bunu mənə də atın videonu. Dəyərli həmvətənlərim, İlham Əliyev 4 milyard, aldığım informasiyalara görə, 4 milyard COP29-un tədbirinin həyata keçirməsi üçün Bakıda Erdoğanın Putinin gözündən qıraq orada abadılıq işləri görür, lazımsız asfaltı sökür, lazımsız yeri sökür, tikir, cuya. 4 milyard pul yeyir. Artıq 4 milyarda yaxın İlham Əliyev pul yeyibdir. Və bundan xəbər tutan Putin dəli olubdur. Yobana biləyəm, sən mənə 4 milyard borcu qalmışsan. Sən 4 milyard mənə borcu qalmışsan. Sən mənim borcumu vermişsən, orada COP29-a pul yiyirsən. Xeyr ola sən. Xeyr ola İlham Əliyev. Mən zəhləm gedən mənə qarşı savaşan Avropa liderləri gələcək. Sən onlara xudmani istirahat bəxş eləmək istəyirsən, yoxsa onların adından pul yiyirsən, hərbi gəmləri göndərir, davaya ver pulu, 4 milyardı ver. Öz elə demir Putin. 4 milyardı ver, yoxsa öldürüləcəksən, yoxsa gəmiyə basıb gətirəcəklər yanıma sənə. Uzun sözün qısası, 4 milyard evakuatorlarla gəmilərə dolduruldu. Bütün banklar silindi, süpürüldü. Hətta pulun deyirlər, biraz çatmadı, qızıldan və euro ilə əvəz edildi 4 milyardın bir hissəsi. Bütün hallarda dostlar. Erdoğan da gəlməyə çalışdı. Bilirsiniz, CD-ni başını saxlayamayan Erdoğan. Bu anla da Erdoğan təxribata çəkdilər. Artıq arvad tərəf ərəblər qırğına çıxıbdır Suriyada. İndi ondan danışacaqam.
Uzun sözün kısası değerli vətənlərim, İlham Əliyev bu andan 4 milyard yeyinti eləmək istəyirdi ki, 4 milyard Putin aldı, gəmilər daşıdı. Hələ bildiyimə görə gəmilərdə İsrailə və Türkiyəyə aid məxfi müasir silahlar da ötürülüb Rusiyaya. Sadəcə texnologiyasını öyrənmək məqsədindən və o silahı zərərsizləşdirmək, vurmaq məqsədindən ötürülüb Rusiyaya. Hə, İlham Əliyev dəli oldu. İlham Əliyevə nə edirsən elə? Arvadın əlindən al, qızın əlindən al, dalını götür, qabağını götür, nə ayırsan qayır. Onun pulu azaldısa, onun kisəsindən pul getdisə, inanın Allaha, İlham Əliyev dəli olur. Və İlham Əliyev başladı dərhal qiymət artımına, dərhal, dərhal, dərhal qiymət artımına. Hər yerdə radarlar qoyulur, cəmaat soyulur. Cəmaat biz nətər soyulur? Daha biz cəmaat nətər soyulur? Kütləvi halda soyulur. Kütləvi halda soyulur cəmaat. Evində ikicə min olduğunu bilsələr səni öldürəcəklər. Bağa bir vaxtı deyirlər ha. İlham asüdə yaradıbdı, firavanlıq yaradıbdı, sakitçilik yaradıbdı. Ay ki, evində ikicə üçcə min oldu mu? Birbaşa banda deyil, maskalar gəlib səni öldürəcək. Ona görə ki, səni bildirmə. Ay qarda, neynirsən elə? Maşın satırsan, nəm dana satırsan, 500-300 manat aşağı sat. Elə adama sat ki, deyib su qalıq eləməsin səni. Artıq bu dərəcədə yaşayırıq biz. Uzun sözün qısası qiymət artımına getdi. Təkcə taksilərə görə, əhliyyətə, taksiyə, nə bilim, yol nəqliyyatına görə onlarla dəfə cəza mexanizmi işə düşdü. Bundan başqa, dəyərli əmətənlərim, istilik sistemləri, benzin, bundan başqa nəqliyyat vasitələri dərmanlara qədər hər şeyi qaldırdılar. Hər şeyin qiyməti qalxdı. Uçdu, uçacaqsan, havalara uçacaq, uçdu qiymətlər. Eləmi? Elə. Deyilənlər, İlhan Əli bununla da gördü ki, yox, kisə dolmayacaq. Yəni, dolsa da gec dolacaq. Dedi, yo, pensiya yaşını artırmaq da nəzərimizdədir. Üstəlik, devalvasiya. Devalvasiyada pusat müzakirə edilir. Yəni, dollar qalxa bilər. Hə, bu da müzakirə oldu. İndi nə oldu? Dedi, yo, bu da tez doldura bilmir kisəni. Bu da tez doldura bilmir. Hər an bu hökumətin sonu ola bilər, Putinin sonu ola bilər. Və İlham Əliyev də uşaq deyil ki, İlham Əliyev düşündü ki, İlham Əliyev, Putin, nə oldu da bu, mən bu pulu mən 2-3 ilə verməliydim Putinə. Danışıqdan, planla, mən 2-3 ilə Putin bu pulu verməliydim Putinə. Putin nədən birdən-birə 4 milyardı gəmilərlə, hərbi gəmilərlə apardı? Haa, deməli bunun sonudur, mənim də sonum gələcək. Ona görə İlham Əliyev də o boşluğu doldurma aldı. O qədər təmizləyiblər ki, inanın Allaha deyirəm. İnanın Allah, bankçılarda xarici valyuta yoxdur. Hamısını süpürdü, sildi, verdi Putinə. Uzun sözün qısası, başladılar nəyə? Nəyə başladılar, dəyərli həmvətənlərim, dəyərli soydaşlar. Başladılar Niqodnu alverinə, Niqodnu bazarına. Fikir verin, 18 yaşından 35 yaşına kimi. 10 minlərlə adam Niqodnudur. Va, düşünün ha. 18 yaşından 35 yaşına kimi 10 minlərlə adam Niqodnudur. Hamın tək oğludur, dəlidir mən ki, Niqodnu şeydir. Və salam. 10 minlərlə, görün neçə ildir, ki, 17 il ərzində hər çağırışın 20-30% Niqodnu yazdırır. Dəli soydaşlarım. Az qalaba, indi Azərbaycan ordusu yoxdur mu? Ondan çox, bir neçə və çox Niqodnu var. Ola bilər, rəqəmlər azaldarlar. Yanılmayın. Bir Tovuz rayonundan 100 nəfər əskəriyə getməlisə, məsələn deyirəm, ha. 100%-in 70%-i gedir, 30% Niqodnudur. Hələ bəlkə çox. Ona görə, deyiləm, hələ Niqodnu olan, xaricə qaçanlar, xaricdə olanlar, xüsusilə Rusiyada olanlar nə qədərdir? İndi gəlin buna baxaq. Niqodnu bazarı necədir? Niqodnu bazarı necədir? Ooo, naziri də dəyişdilər. Naziri, yəni bu işə baxan rəhbəri də, hər bir komissarların lap böyük, Səfərbəli İdarəsinin rəhbəri. Dəyişdilər. Kim gəlir gəlsin, qardaş? Hamısı deyir ki, sən sağlamsan. Konkret qolları buradan olmasa, ayaqları olmasa, belə pis vəziyyətdə şikəst olmasa, hansı ki o da heç 1%, 1% deyil, 99% xarici görüşümə eləyək yerindədir. İstəyir içalatı dağılmış olsun. Deyirlər ki, sən sağlamsan.
Adama ilk baxışdan desələr ki, sən sağlamsan, get 5000 gətir. Hansı ki, İlham Əliyev 5000 tas qoyub. Hər birini qodunu 5000 verməlidir ha. İlham Əliyevin ağzından çıxan rəqəm da ki, mən elə belə oğul deyiləm, ha. İlham Əliyevin ağzından çıxan rəqəm 5000-dir. Hər Niqodniyə görə 5000 pul gəlməlidir. İlham Əliyev hesablayıbdır, bu pullar milyardı ötməlidir. Əziz həmvətənlərim, değerli soydaşlarım, değerli həmvətənlərim, 5000, 5 nəfərin pulu, daha doğrusu 10 nəfərin pulu 5000-dən 50000 deməkdir. Belə deyim, 100 nəfərin pulu 500000 deməkdir. 1000 nəfərin pulu, getdi, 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 ay ki, büyük. 200 nəfərin pulu 1 milyon deməkdir. Belə deyil mi? Deməli, 5000-dən 10 nəfər, değerli həmvətənlərim, 20 nəfər qoy olsun. Elə deyil. Değerli soydaşlarım, hardasa bir neçə milyard pul çıxa bilər. Bir neçə milyard pul çıxa bilər. Çünki burada 10 minlərlə adamdan söhbət gedir. Özü Niqodni yazdıranların əksəriyyəti pulunu verib imkanlı adam deyil, su toxuyanlar deyil, imkanlı adamlar. Değerli həmvətənlərim, adamı çağırırlar ki, sən xəstə deyilsən, sən sağlam yazdırıbsın, xəstə yazdırıbsan, sağlam adamsan, sən cinayət məcəlləsinin bu maddəsindən ordudan boyun qaçırmısan, bu maddə ilə belləmsən, konstitusiya belə gəldi, nə bilim, o birisi belə gəldi. Adama deyirlər, sənə cinayətçi qaldır, 7 il içəri basacağıq, 5 il içəri basacağıq. Adam neyniyir? Adam neyniyir? Adam dərhal və dərhal sırazı 5000'i sayır, qoyur qabağına. Normalda deseler ki, sən xəstə deyilsən, hə? Yalan deyirsən. Belə deseler olmur. Hə? Onu prokuratura ilə bir yerdə işləyir. Həkim danışanda o komissiya, prokuratura oturur orada. O pagonunu, magonunu gözlərində belə çəpləşdirir. Sən döyüşdən yayındın. Bax, bu maddə. Sən xidmətdən yayındın bu maddə. Vətən, bayraq, sənəm, torpaq, Sakarya. Adam baxır ki, 30 il buna sənəd üzərində dildə iş kəsdilər. Hə, sən canın qoy, gedim danaları, evi zadı, maşını satım. 3 tane uşağım var, mənim 35-33 yaşım var. Vəssalam, hamının pulunu Babelə soyacaqlar. Deməli, ne 200 min Niqodnu? Burada deyir 200 min Niqodnu şey eləmək lazımdır. Bunu dəqiq hesablayın değerli həmvətənlərim. Ya 200 min Niqodnu lazımdır deyir. 200 min Niqodnu. Ağlın özünü idarə edir misən? Milyardı düzeltmək üçün. Değerli həmvətənlər. İki nəfərin pulu 5000'den 10.000'de. Hele nezara alak çok alacaklar da biz aşağı rəqəmlərlə deyirik. Dostlar. Elə belə hal değil bu. Hesablayın onu 1 milyard. Her adam 5000 götürməklə 1 milyard nə qədər eləyir yazın. Nə danışırsan? Milyard nə puldu ki? Nə puldu ki milyard? Milyard nə zibil puldu? Bir balaca nazirin, bir balaca memuru, nazir muavininin, bir balaca oğlunun, bir balaca ülkede, bir balaca ülkede, Latvia'da, Riga'da 1 milyar pulu ne olur? Müsadire olunur. 1 milyar pulu müsadire olunur. Değerli vatandaşlar. Bu iki nəfərin pulu 10 mindir. Məsələn, İlhamın tası. 10 nəfərin pulu nə qədərdir? 50 mindir. Dəyələ mətənim. 10-cu nəfərin pulunu alırlar 50 min. 100 nəfərin pulu 500 mindir. 200 nəfərin pulu 1 milyondur. 2-cə 100 nəfərin pulu 1 milyondur. 200 nəfərdən getmir. Burada söhbət 10 minlərlə insandan gedir. 10 minlərlə insandan. 10 minlərlə. Təkcə bu əsgərlikdən qalanlardan getmir. Siz elə bilirsiniz, təkcə əsgərlikdən qalanlardır. Yox. Siz əsgərlikdən qalanlar yox. 10 minlərlə də.
əsgərlikdən qalanlardan əlavə 10 minlərlə ordudan mahe, gizir, zabit çıxıblar, əlillik yazdırıblar. Onlar da təzdən komissiya gələcək. Onlara da deyəcəklər, ayda 500 manat alırsan, pensiyanı kəsiləcək. Ordu da səni götürməyəcək, qalacaqsan küçədə. Və nətər olur? Nə danışırsınız siz? Əzəm vətənlər, dəyərli soydaşlar, 200 nəfər adamın pulu 1 milyon edir. 200 nəfərin pulu. 1 milyon. İki min nəfərin pulu nə qədər edəcək? 10 milyon. Hələ təkcə bu əskərləri deyirəm, ha? Üst-üstə hərbidən əlil olanları nəzərə alın. Bu anla Niqodlular da üstünə gəlin. Heç olmasa 50 min, 100 min adamdan gedir söhbət. 50 min, 100 min adamdan gedir burada söhbət. Nə danışırsınız siz? Dəyərli soydaşlarım, dəyərli həmvətənlərim, keçək xəbərlərimizə, dostlar. Deməli, əlbəttə belə götürəndə 5000, indi İlham Əliyev deyibsə mənə 5000 gətir, İlham Əliyev 5000 deyibsə Niqodlara, əlbəttə daha çox alınacaq. Daha çox alınacaq, qorxudacaqlar. Sən xəstəliyi yox imiş, sən əskəriyə gedəsi imiş, sən cinayət işi qaldırırıq, məbləmlə belə qorxudaraq daha çox pul alacaqlar. Soyacaqlar cəmat. Baxın, kisəni ən tez doldurmağın yolunu İlham Əliyev tapdı. Sizin prezidentinizə mən 50 dəfə demişəm, geyməyin, geyindirin bu prezidentə. Yeməyin, yedizdirin, içməyin, içizdirin, geyməyin, geyindirin bu prezidentə. Abi bu prezident korona gəlir, ən çox ən zəngin adam İlham Əliyev olur. Koronadan da pul tutur. Aya xoruz qripi, it qripi, donuz qripi gəlir. Ay qardaş, İlham Əliyev ondan da pul tutur. Ay qardaş, Kür dağılır 3 rayonu, 4 rayonu suyun altında qoyur. İlham Əliyev oradan da milyardlar götürür. Ay qardaş, şimal bölgədə zəlzəl olur, İlham Əliyev oradan da pul götürür. Aya bu adam zəlzələdən pul qazanır, vəlvələdən pul qazanır. Aya bu nətər, nə biçim bir prezident? Aya. Mən deyirəm ki, sizə İlham Əliyev hər şeydən pul qazanır. O da Rusiya savaşı, tranzit rolunu oynayır. Hər cürə İlham Əliyev narkotikdən belə, silahdan belə tranzitini edir. Hər şeydən pul qazanır İlham Əliyev. Qadın alverindən, orqan alverindən. O da bax, adam görürsün nə qayırır. O qədər əsgərimiz dünyasını dəyişdi. Dünyasını dəyişənlərin də orqanlarını satdı. Dünyasını dəyişməyənlərin də orqanlarını satdı. Ay qardaş, inanın Allaha, dünyanın ən böyük orqan alverinin başında İlham Əliyev durur. Mən elə belə şey deyim, Amerika, dünən yayımda dedim, dünənləri, İstişare elədik. Amerikada toplantı olubdu. Biden də çıxış eləyibdi orada. Toplantının məxfi tərəfini deyilmir, amma bizə çatır da, zaten də analiz eləyəndə məlum olur hər şey. Biden deyir ki, İranı və Rusiyanı ayaqda saxlayan Qafqaz imiş. Qafqaz imiş. Qafqaz deyəndə nə Qafqaz? Gürcistan harası var? Qara dənizdir, Türkiyədir. Söv, qutardı. Gürcistan hara neyniyə bilər? Bir dənə Ermənistan, Azərbaycan. Paşinyan gələndən də Ermənistan Amerika dediyini deyirsə, bir dənə İlham Əliyev hava məkanından Rusiyaya hər cürə silah, canlı qüvvə dəstəyi edir. Dəniz və hava qüvvəsi yolundan. Kara yolundan İlham Əliyev bunu edir. Qarabağdan 70 min ordunun qabağında duran erməninin silahını götürdü, verdi Rusiyaya. Bundan başqa, bütün Rusiyanın neftini, qazını doldurdu TANAP, TAP layihəsinə, Bakı Ceyhan kəmərinə. Əvvəl neft Putinə pay axırdı, onunla və Rusiya kəməri var. O indi tərsinə axır. Bütün Hindistana kimi İlham Əliyev
Putin'in neftini satır. Fransa'ya, Avrupa'ya, Hindistan'a. Çünkü Azerbaycan sanksiye verilmeyibdi. Rusya'nın sanksiye almış gemileri, teyareleri hamısı peyçten izlenilir. Ama İlham Əliyevin gemileri, İlham Əliyevin teyareleri bu sanksiyalara məruz qalmayıb deyə bunu İlham Əliyev edir. Değerli vətənlər, değerli soydaşlar, birbaşa Amerika'da and olsun Allah'a deyirəm, məxfi agentliklər hamısı bir-bir hesabat qoyub Biden'in qabağına, dərin dünyanın qabağına. 2007-ci ildən İran məhv olmalıydı. Onda Biden şeydi də, kongresmen idi. 2007-ci ildə məhv olmalıydı. İlham Əliyev sayəsində İran belə gücləndi. Rusiya məhv olmalıydı. Baxın, 10 milyardlarla pul ötürür. Birbaşa 286 milyard, onun da əksəriyyəti son illərdə İlham Əliyev Putinə pul veribdi. Pulların böyük bir hissəsi gəmilərlə daşınıbdır. Birbaşa hesabatda deyilir bu. Bütün nəinki Rusiyanın, hətta Suriyanın neftini, Erdoğan'ın, İlham'ın adamı, Sokar'la şərik olan birbaşa Mübariz Məsimovun gəmiləri daşıyıbdır. İran'ın, Rusiyanın neftini. Bundan başqa, milyardları bununla ötürür. Afrika'da Putin üçün silahlı qüvvələr yetişdirir, eğitim keçdirir, pul buraxır, təyyarələrlə daşıtdırır. Ay qardaş, bütün İsrail'in, ən əsas da Türkiyənin NATO silahlarının konstruksiyasını Rusiyaya satır, ötürür. Rusiyada silahları göydə rahat vurur. Və bu birbaşa Amerikada ortaya qoyuldu. Hələ heç vaxtı belə şey olmamışdı. Çünki Putin'i məğlub eləmək olmur İranı. Bunun da səbəbkarı kimdir? Səbəbkarı kimdir? İlham Əliyev. Deyəcəz, İlham Əliyev güclü mü adamdır? Yox, İlham Əliyev mıxbaşıdır. İlham Əliyev kimdir ki? Amma İlham Əliyev peşkanı qoydular qabağa, peşkanı ötürdülər qabağa, o boyda İranın prezidentini öldürdülər. Baxın, İranın məhv edib bir prezidenti öldürmək üçün, əlbəttə ki, hamı bilir ki, İranın prezidenti İbrahim Rəisi gələcək dini lideri olmalıydı. O xarici işlər naziri onunla barabar öləndə prezident olmalıydı. Plan buydu. Plan buydu. Amma baxın, bir ölkənin dini liderini və prezidentini öldürmək üçün, hələ İran kimi, heç olmasa 10 minlərlə ordu canlı qüvvə itki verməliydin. Yəni, hələ az dedim ha, İranın ordusu səfərbərlik olsa 10 milyona qədərdir. Ən professional əsgərdən geçsən 5 milyon əsgər itki verməliydin. Eləmi? Elə. Trilyonlarla pul xərcləyib silah töhməliydin bir ölkəni məğlub edib onun prezidentini öldürmək üçün. Amma bax, İlham Əliyev sayəsində heç 1 milyon xərcləmədən İbrahim Rəisini öldürdülər. Sual ortaya çıxır. İlham Əliyev Putinin icazəsi olmadan İbrahim Rəisi və yaxud bir başqasından görüşə bilərdimi? Xeyr. İkinci bir sual gəlir ortaya. İbrahim Rəisi indiyə kimi hansısa bu balaca açılış yox, illa böyük milyardlıq açılışlarda belə iştirak edibmi? Xeyr. Bəs onu kim məcbur elədi gəlsin ora? Əlbəttə o əmmaməli şey var ya, o çolaq belə, çolaq. O məcbur elədi. Deməli, İbrahim Rəisiyə tələ qurdular. Bu tələnin başında deyilər, İranın dini lideri də onun başındadır. Deyəli əmətən, hamısı bir nöqtəyə bağlıdır. Amerikan prezidenti götürün, İranın dini lideri götürün, Erdoğanı götürün, Putin, hamısı bir nöqtəyə bağlı. Bu yazılmış bir senaridir. Sadəcə mənfi qəhrəmanlar var, müsbət qəhrəmanlar var. İndi elə oturaq düz danışaq. Gəl təmiz söhbət edək də. İndi bu diktatorlar xalqı minir, anasını ağladır. Ona görə biz istəyirik də Putin dağılsın, Rusiya dağılsın. Eləmi? Həmi biz Azərbaycanlı olaraq keçmişdən bəri Rusiyadan, Farsdan həmişə zərbələr yemişik. Amma biz Azərbaycan olmasaydıq, məsələn deyək, Avropa xalqı, milləti, kimsə olsaydıq, sadəcə
Bizim neyim, deyərdik nəyimizə lazımdır. Putin niyə məğlub olsun? Rus, o Ağ Nataşa baldırı, o arada bir pul götür, get bazdır elə oralardan əmin. Əlbəttə ki, biz bu diktatorların əlindən yanırıq. Bir-birimizə qırdırıbdı, xalqı qırdırıbdı, aç saxlayıbdı, mələdibdi. Bunların da hamısı bağlıdır Putin'e. Onun görə istəyirik Putin məhv olsun. Ona görə istəyirik Putin'in Rusiya məhv olsun, parçalansın. Değerli emeteler, uzun sözün kısası, İlham Əliyev her tərəfdən, her cürə Rusiyaya yardım et. Deyəcəksə, İlham kimdir Rusiyanı ayakta saxlasın? Aya, deyim mi kimdir? Deyəcəksən ki, aya, İlham Əliyev kimdir ki, o boyda Rusiyanı ayakta saxlasın? Veyahut o İranı ayakta saxlasın? Deyim mi? Ay kardeş, aile de balaca bir devletdir. Elə bil ki, sənin bütün kapıları bağlayıblar, pəncərələri bağlayıblar, kapıları. Kapıları, pəncərələri bağlayıblar, bu evin sahiblərini içeride əsir eləyiblər. O keçmişdə olurdu, qalanı mühasirəyə salırlar, qalanı. Qalanı mühasirəyə salırlar ve içeridekiler teslim olmağa məcbur edirlər. Hatta elə qalalar olur, illərlə mühasirədə qalır. Ancak bir dənə tunel açıblarsa oradan hayat gəlir. O qala təslim olmur. Bakın, illərlə Qəzza, Batı Şəria, Fələstinlilər mübarizə aparanda tuneller vasitəsindən deməli Misirdən ərzaq təminatını edirdilər ve məğlub olmurdular. İndi Rusiyanın her tarafını bağlayıblar. Avropa tərəf yok, o tərəf yok, bu tərəf. Rusiya bir dənə gəlmək üçün Qaradənizə, o dünyanın o başına belə dolanır. Aylarla gəmilərlə. Aylarla dolanır. Yani İlham Əliyev ki kapını açırdı belə. İlham Əliyev pəncərəni açırdı. Ya bir fortuşka açırdı. Bütün oradan ərzaq, pul, silah, canlı qüvvə hamısını öz ərazisindən ötürürsə, əlbəttə ki, Rusiyanı məğlub eləmək çətin olacaq. Rıza Zərrab var idi, ha o İranda. Rıza Zərrabı hamınız tanıyırsınız. O Ebru Gündəşin də sevgilisi. Bildiniz de Ebru Gündəşin mıtığını yalayan İlham Əliyev idi. İlhamdan sonra mıtığı yalayan Rıza Zərrab oldu. Ve ortak alana geldiler bunlar. İkimiz de eyni mıtığı. O deri, o vaxt deri de şofir yoldaşıq deyir. O vaxt ha. Kişiler birbirine belliyor. Şofir yoldaşıq. Bir mən ölüm vaxtı. İndi bunlar bir dındığı ikisi yalayıb da. Yani burada bir ortak məxrəc olmalıdır axı. Elə mi? Ya bir hərbi hissədə xidmət eləyən adam, mən de orada xidmət eləmişəm, devrəmcə bura yani kollega yani. Bir mıtığı bunlar ikisi yalayıb da ömür yani şey Ebru Gündəşin lalığına. Ona göre Rıza Zərrabdır. İlham Əliyevin arası yaxşıdır. Ve İrana sanksiya gələndə 2007-ci ildən başladı da sert sanksiyalar. Gələndə dəyərləmədim sərt sanksiyalar. Deməli nə edirlər? İranın bütün neftini qazını aldılar. Bizə, Türkiyə, Gürcüstana, bu postsovet məkanına satdılar. İlham Əliyev elədi. İranın. Özümüz üçün götürdü Avropaya. Ne bir yaxşı süd içərə bal qat gətir. Özümüz üçün de götürdü Avropaya. Vəssalam, Avropa deyir, göt boyda bu nefti var bunun. Nə terora bütün Avropa neftdən təmin edir. Baxına, milyard yarımlıq Hindistana neftimiz gedir, qazımız gedir. Adama deyirlər, sən haçan Türkiyəni, Azərbaycanı belə düzəməli qazdan təmin elədin ki, sən Hindistana göndərsən, Fransiya. Hamısı Rusundur, Rusun. Değerli vətənlər, değerli soydaş, bunu Amerika hamısını bilir. Ama Biden de öz başına değil. Biden de öz başına değil. Bu, hatta mən deyim, bu planetten de kənar qüvvələrin işidir bu. Elə belə iş deyil. Dərin dünya deyək, o bir neçə masa idarə edir bütün dünyanı, onlar deyək. Onlar da boş şeydir. En büyük güclər deyək ki, bu plan yerine yetməliydi. Ne necə ki Amerika deyir, ha, xeyr ola, Zelenski. Bu kadar pul ayırmışam. Ha, bu müharibədə müəyyən nailiyyətlər əldə eləməliydin sən. Bu kadar pul ayırmışam, bu kadar silah vermişəm. Gedib 50 yerdə villalar tikib sən özünə.
Necə ki Amerika Zelenski'dən tələb edir, alınmırsa ora mütəxəssisləri göndərir. Ha, bütün idarəçiliyi orada Amerika öz eləyir, ha. Eləcə də bunu Amerikadan soruşurlar. Ha ki, sən bu qədər silah vermişsən, bu qədər güc nə əldə eləmişsən? Bu qədər sanksiyanın qabağında Rusiya dağılmalı idi, hanı? Yaxşı İlham Əliyev buna qapısını açır. İlham Əliyev Vozdok bütün ərazisini, hər şeyini verirsə, yol açıbsa oradan Putin üçün. Əbə adamı deyirlər, başın xarab. Sən İlham Əliyevi niyə dalını dağıtmırsan? İlham Əliyevin dalını dağıtmaq üçün 1000 bir cürə vasitə var. Nə terror boyda İbrahim Rəisini öldürdünüz? Bir İlham Əliyevin götünü dağıdamırsınız? Nətər yəni Erdoğan'ı nəyə gətirdiniz? Orta Doğu projesini iflasa uğradan Erdoğan'ı nəyə gətirdiniz? Bax, dəyələmə, bugün nəhayət ki Türkiyə dedi. Nəhayət ki Türkiyə dedi bugün. Ne diyeceğim Türkiye? İşin derin tarafına fikir verin. Derin tarafına fikir verin. Değerlen ve tenem. Canlarım, ciğerlerim. Ben başa düşebilmirim. Amerika deyir, ay Erdoğan. Sana bir Kafkas'ı tapşırmıştık. Elinden en güçlü ordu sende değil. Ha. Sana bütün o muasir teknolojiyanın silahları çıkartmağa şerait neye göre yarattı? Davaya gir Azerbaycan'a. Azerbaycan'ı elden verme. Rusya üçün, Azərbaycan tam nəzarətdə al, Rusya üçün məkanları qapat. Nətərə Paşinyan, heç kim olmayan Paşinyan göt boyda ölkədir. Rusiyaya sinə gərir, təpik yumruq atır. Sən orada olana İlham Əliyevi Putin yeyib bitiribdir. Hə, Erdoğan da gəlməli idi. Hara? Şuşaya, ayın altısında. Bəlkə də gələcək bilmirəm. Ağırlığını qoymaq istəyirdi. Hələ-hələ Türkiyənin gizli təlimlərində gizli hərəkətlərində Azərbaycana hassa bir və ya iki ordunun girməsi nəzərdə tutulurdu. Ancaq Türkiyəni başladılar vurmağa. Necə vurmağa? Baxın, artıq Türkiyədə bildiğiniz olaylar nədən patlaq verdi? Açı. Ay, öncəndən görə iyi hər şeydir. Ham belli. Çıxırlar Azərbaycan blogerlər. Suriyalılar Erdoğan kucak açmıştı. Suriyalı bir kişi 6 yaşında kızı zorladığına göre insanlar itiraza kalktı. Polis ameliyata kalktı. Suriyalılara kalktı. Ne danışırsın sen? Nagıl danışırsın siz. Nagıl danışırsın siz. İndiye kim 6 yaşında yok. 5 yaşında da adam zorlanıbdı Türkiye'de. Defelerle olubdu. Oğlan uşaqlarla bile zorlanıbdı. Hansı hareket olub ha? Erdoğan yoldaşı Mine idi, Ərəbdi. Adını Emine eləyib. Ana tərəfi Yahudi olan Erdoğan. Sadəcə olaraq bugün Türkiyə bəyanat verdi ki, verdi ki, baba qoy oxuyum sizə o bəyanatı. Baba qoy tapıb oxuyacağım bu dəqiqə. Birbaşa bu işlerin arkasında Rusiya var. Bax nə oldu be? Nə oldu be? Həmişə Amerika deyirdiniz. Amerika. Baba bircə dəqiqə, bircə dəqiqə dostlar bunu tapın. Bircə dəqiqə bunu tapacağım, bircə dəqiqə. Aha, bu xəbərləri sizə çatdıracağam. İnşallah. Deməli, Türkiyə, əsas Türkiyənin bəyanatı deyil burada. Türkiyə, bircə dəqiqə, burada bayraqlı bəyanat var idi. İndi bu tapacağım onları. Ha, budur. Ha, budur bak. Budur bak. Türkiyənin bəyanatı. Hadisələrin arxasında İran və Rusiya durur. İran və Rusiya kəşfiyyatı dayanır. Türkiyə kütləvi informasiya vasitələrinin hamısı əvvəl Amerikanı hədəf alırdı. İndi nə dedilər? Haqqı dedilər. Bu boyda ixtişaşların içində, başında Rusiya və İran kəşfiyyatı durur. Niyə? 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 Ay, Amerika Erdoğan'dan tələb edirdi. Azərbaycan əldən vermə. Azərbaycanı Rusiya təmiz ələ alıb deyə nailiyyətlər əldə eləyə bilmirik. Bütün İran'ın silahları, bütün Hindistan'dan belə silah, əsgər, her şey hardan keçir? Azərbaycan üzərindən keçir. Dəyərlə mətələm, İlham Əliyev o sizin dərinizi soyur. Ha. Çörək tapırsınız, ha. Birazdan mamır gəmirəsiniz. Ha. Birazdan çək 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 o 41-45'de dəri gəmirirdilər, nə mamır yirdilər. Ha. Birazdan elə olacaq. Ha. Birazdan. Çünkü bütün pullar Rusya'ya gelir. Rusya için ordu hazırlanır gelir. Afrika'da başka ülkelerde, Arap ülkelerinde. Ona göre artık
Erdoğan hərəkətə keçməliydi Azərbaycan üçün. Amerika israrla bunu tələb edirdi. Əgər bunu etməsəydi, üstəlik də bir bilirsiniz də, CHP də bu andan sıxdı Erdoğanı. CHP də bu andan sıxdı Erdoğanı. Erdoğanı. Dedi, inqilab eləyəcəyik. Birbaşa CHP qabil deyəni dedi, inqilab eləyəcəyik. Meydan hərəkətlərini gördünüz də ayın 30-unda. Birbaşa erkən seçimə getməli inqilab eləyəcəyik. Gördünüz mü? İndi nə oldu? Bir tərəfdən CHP Amerikanın bastırdı CHP-ni. CHP-ni bastırdı. İnqilab eləyəcəyik. Erkən seçimdir. Gördünüz Amerika Erdoğan'a şans qoymur. Bir tərəfdən də Erdoğan Amerika dirədi ki, Qafqazı əldən vermisən. Qafqazı ələ al. Vur Rusiyanı, vur burnuna çıxart. Dələmədələr. Ortada qalan Erdoğan neynədi? Neynədi? Dərdini kimə söylədi? Putinə söylədi. Erdoğan elə bir adamdır ki, oğlunu da pula görə satar. Erdoğan neynədi? Sıra azı Rusiyaya. O dərdini gizli yoldan açıqladı və Rusiya dedi, bu dəqiqə mən sənin başını qataram. Başını qataram. Ya bunu dedi, anlaşdılar, ya da anlaşmadan Rusiya gizli şəkildə ya açıq elə Türkiyə ilə razılı şəkildə Afrin'də Türk əskərinə kurşun yağmuru töktü. Deyilənə görə 72 əskər öldürüblər, gizlədirlər. Deyilənə görə, dəyərləmədənlərim, bəyəxlər mən qarşı tərəfin videolarına baxdım. 72 Məhmətçiyi öldürüblər, indi subaylı zaddı, gizlədirlər. Baxın ha, sən Suriyaya qucaq aç, hər şeylə Afrin, Mafrin, nə oldu? Gülçiçəkdən qarşılayırlar, indi hamısı Türk əskərini vurur. Hamısı Türk əskərini, özü də hamısına, hər evdə avtomat var ha orada. Dostlar, orada hər evdə avtomat var, silahlar var hər evdə. Artıq Türkiyə əlavə qüvvələr girdir, aləm dəydi bir-birinə, pox-poxa qarışdı. Açıq şəkildə Türkiyə deyir ki, bu işin dalında Rusiya və İran kəşfiyyatı dayanır. İndi nə olacaq? Nə olacaq? Bunun bir əlacı var. Bir əlacı. Bir əlacı var. Erdoğan daş ətəyinlə töhməlidir. Azərbaycanı, Nuru Paşanın tarix təkrarlanır 100 ildən bir. Nuru Paşa kimi. O birisi buradakı paşanı heç. Onun yatağına qız saldılar, videosunda çəkdilər. O əncinin məncinin. Onu başa buraxın. Onların yatağına, ikisinin də yatağına qız saldı. İlham Əliyev, Rusiya kəşfiyyatı. Dəyərləmədələr, iki ordunu yeritməlidir. Və Ermənistan da şükür Allaha. İndi birazdan da Ermənistan məxfi görüş də keçirir. Ha. Bu arada onu da deyim ki, Ermənistan-Türkiyə sərhədində məxfi görüş keçirilir. Onu da deyim. Əlbəttə ki, nə deyəcəklər? Paşinyan, sakit ol, cinən yerində otur. Yerində otur, sakit ol. Bizə və Naxçıvandan vurub gecəcək Bakıya. Bizə dəfə. Bu andan Gürcüstan səsini kəsməli deyə Ermənistan. Hərbi hava qüvvələri birdən-birə yüzlərlə xüsusi təyinatlılar deyək də bizim dildən. Bakıya gəlməlidir. Yüzlərlə. Çünki Bakını birdən-birə Rus götürməsin, götürə bilməsin. Yüzlərlə xüsusi təyinatlı gəlməlidir və qara yolundan da basıb birbaşa Bakıya gəlməlidir. Nuru Paşa kimi onda bir ordu gəldi, indi iki ordu gəlməlidir. Və təmizləməlidir ölkəni, İlham Əliyevdən də təmizləməlidir və şərəfli insanlar ölkənin başına gəlməlidir. Erdoğan bunu yaparsa, Azərbaycanın Türkiyədə o çox şeylər var da orada, çox şeylər. Çox şeylər var, Erdoğan çox gözəl şəkildə ödülləndiriləcək. İlham Əliyevdən də bütün şərikli malının hamısı tək əlinə keçəcək. Minə ilə Əminə xanımla da Mehriban Əliyevə şərikdir, Əminə xanım da tək sərvətin sahibi olacaq. Və salam şüt tamam, bundan gözəl məsləhət vermək olarmı? Hə, yoxsa nə olacaq? Yoxsa nə olacaq? Yoxsası pis ta. Türk ordusunu Ukrayna üzərindən Rusiyaya qarşı savaşa soxmaq olmaz. Türklər narazı olar. Türklər buna imkan verməz. Hətta Türk xalqı Suriyada orada rusları qır, nə bilim, orada bir neçə hərbi hissəsi olsun, boş şeylər də olar. Türk xalqı artıq bezibdir Suriyaya qarşı savaşmaqdan. Bu andan içinə 13 min ərəbi doldurub, bu andan da ərəblərlə savaş obrazı yaratmaqdan Erdoğan ancaq öz imicinə zərbə vurar, Erdoğan özü devrilər. İraq, İraqda nə var ki, İraqda nə bəhanə edib girməlidir ki, bu da mümkün deyil.
Yunanistan hər ikisi NATO ölkəsidir, bu da mümkün deyil. Yeganə türk xalqını savaşa soxmaq olar özdə həvəsdən, qardaş Azərbaycan deyərək soxmaq olar. Rusiyaya qarşı. Bunun başqa alternativi yoxdur. İran o götünü yiyir İran. İran götünü yiyir. İranın başında duran o hökumət, bir dənə gecə görmə cihazından helikopter ortada yoxdursa, inan Allaha, İran, necə deyim, o boyda İran Türkiyənin bir ordusunun qabağında duranmaz. O boyda İran bir ordusunun qabağında duranmaz. Lazer silahlara məxsus Türkiyə ordu. İndi müasir silahlar işi görür. Ay sən 5 milyonsan, nə bilim nəsən, belə şeylər yox. Müasir silahlar işləri görür. Müasir silahlar. O da bax, İsrail deyirlər ki, Hizbullah, o Livanda olan Hizbullahdır, Həmasdır, nədir, hər neysə. 100 min deyirlər, 150 min üzvü var. Ora 5 min əskərlə girir, 10 min əskərlə, İsrail. İsrail ora 5 min, 10 min əskərlə girir. Çünki müasir texnologiya əlindədir, düyməni basacaq, haran istəsə, oran da dağıtacaq. Eləmi? Elə. Deyiləmədən. Bu saat döyüşlərin taleyini canlı qüvvə yox, müasir silahlar, uzay texnologiyası və robot texnologiyası həll eləyir. Robot. İnanın Allaha deyirəm. Amerikanın robot orduları var. Yəni Türkiyə, bircə dəqiqə, Türkiyə hər şeydən istifadə edibdir, dostlar. Türkiyə hər şeydən istifadə edibdir. Bir dəqiqə, qoy mən burada, bircə dəqiqə, dostlar. Bircə dəqiqə. Aha. Bu arada əzizən vətənlərim. Həli, hə. Hə. Yayımdayam, nə idi sözünü de. Dəyərli vətənlərim, dəyərli soydaşlarım. Bu arada YouTube izləyiciləri, kompüteri nisiyə düzəltmişəm. Nisiyə. 20 nəfər, 30 nəfər, 40 nəfər deyir ki, 50 manat, 100 manat göndərim. Heç bir nə atmağa kart var, nə də 50 manat, 100 manat imkanı. Zəif adamdır. Ondan ötə nə mən özüm əziyyətə salım, nə də o özünü əziyyətə salsın. Nə bunu tut, o adam qorxacaq, bu çəkinəcək. Elə ən yaxşısı odur ki, ustanın əl haqqını burada düzəltmək olar, elə TikTokda ustanın əl haqqını. Ona görə YouTube-da imkanlı şəxslər kömək eləmək istəsəniz, TikTokda hərəkətə keçin. Deməli, bir hissəsini dəyişdim, bəyək göstərdim, bir hissəsini dəyişdim. Bu bahalı cihaz bir azdan dəyişəcək, hələ ki, bir neçə ay gedə bilər. Yəni, problemi həll elədim. 150-200 euro civarında pul tutdu. Yəni, ona görə kömək eləmək istəyənlər, burada elə jiton, mitonla nənsə eləyirlər, burada eləyə bilərsiniz. TikTokda canlı yayımız gedir, 700-800 nəfərdə izləyicimiz olur zaman-zaman. Getdik, bunu dedim. Eləsəz də sağ olun, eləməsəz də zaten mən nəyəsə görə mübarizədə deyiləm. Mən sonunda mən istədiyimi qopartmalıyam. Mən hökumətin ilhamı yıxıb, şərəfli bir, demokratik bir hakimiyyət qurmalıyam. Şeyat mənə, Türkiyə futbolunun linkini atarsan mənə bir saatdan sonra başlayır. Sonra başlayır, hər nəyisə. Deməli də eləmədən, bu barədə belə. Ha, Türkiyədə dəhşət gedir ha. Həmi Türkiyənin içərisində, xalq ayağa qalxıb, ərəb məhəllələrini daşa basır. Həmi polis əməliyyatlara başlayıbdır. Eyni zamanda CHP sıxır bu andan, meydan inqilab deyir, inqilab ola bilər deyir. Eyni zamanda Türkiyədə sınır dışı operasiyonlarına başladı əzizən vətənlərim. Çox da itki verir Türk əskəri. Təsəvvür edin ki, hər evdə silah var. Hər evə də giribdir İran kəşfiyyatı, Rus kəşfiyyatı. Birbaşa Türkiyə mətbuatda deyir ki, Rusiya İran durub onun arxasında. Bunun bir səbəbi var. Türkiyənin orada başını qatmaq, Qafqazdan uzaq dursun. Və salam.
Burada iki variant var. Birinci variant, Rusya Türkiye'ni Kafkaz'dan uzak tutmak isteyir. Acaba bunu Erdoğan'la gizli danışıp mı edir, yoksa danışmadan mı edir? Yani razılaşmadan mı edir? İkinci, Erdoğan'ı da sərf eləyir. CHP çok sıxırdı, inqilab inqilab deyirdiler. Ve büyük halk hərəkatı olmalıydı Türkiye'de. Ve Erdoğan Suriye'de bir obraz yarattı. Orada ta ki bir 13 min Ərəbin de 3 minini deport eləməkdən sadece halkın saxta rəğbətini kazanmaqdan başka bir şey değil. Ve ömrünü uzatmaq içerideki o inqilab nəmlinə abu havanı yatızdırmaqdan başka bir şey değil. Bilirsiniz de indi Erdoğan da çıkacak o televizyalar danışacak ki, ben deyim məsələn, Ərəblər gedir, cinayetkarlar gedir, İstanbul boşalacak, ne bileyim, qiymət artımı enəcək, yalan yalan şeyler. Bu arada Səlim Müslümov. Səlim Müslümov tanıyan var mı? Tanıyan var mı? Atasına rəhmət. Atasına rəhmət. Düşür mü, düşmür mü? Buna bakanda düşür elə. Sahil Babayeva bakanda düşür elə mi? Səlim Müslümov. Deyilmeli, bildiğiniz gibi Səlim Müslümov var idi. Bir iki illi mi, nə mi? Əmək ve Əhalinin Sosial Müdafiə Naziri oldu. 2,5 milyard yeyintiye göre bunu tuttular. Ve Mehriban Əliyeva bir neçe yüz min, yok bir neçe yüz milyon, özür istedim. Mehriban Əliyeva bir neçe yüz milyon elinde pul saxlamaq şartından 2 milyarddan çok servetini elinden alarak, 2 milyarddan çok servetini elinden alarak Səlim Müslümov, Mehriban Əliyeva azad elətdirdi. Evde ustaklığından sonra da azad elətdirdi. Ve değerli son zamanlar Selim Müslümov'un ailesinde çok büyük narazılık var idi. Arvat Selim Müslümov'dan çok dalaşırdı. Selim Müslümov türmede olduğu vaxtları Arvat özüne horoz tapmıştı. Arvat artık bu nazire vermirdi. Nazirin de şeyi durmurdu artık. Bildiğim kadarıyla Selim Müslümov türmede olan da geceler tuvalette başka türmede oturanlarla, yatanlarla cütleşirmiş. Daldan koydururmuş Səlim Müslümov. Yaxşı yemək içməyə gəlirdi. İkradan yiyen adam, acı bir balaca yemək yiyəndə adam bilirsiniz de şey aktarır. Nəsə, eğlence aktarır. Ne Səlim Müslümov daldan çok vurdururdu türmədə. Və çıxandan sonra da daldan vurdurmağa devam edir. Arvat da yaxşı xoruz tapmışdı. Xoruz da pişiribdi. Ərinin bu qədər milyonu var. 150 milyonu, 200 milyon pulu var. Nəmin sərvəti var. Obcum arvadı 10 milyon pul istedi. Ya boşanırıq ya da 10 milyon pul verməlisən. Arvadı, Səlim Müslümovun arvadı. Səlim Müslümovdan mübahisələr oldu. Dedi 10 milyon verəcəm, ne yiyəcəksən? Gedib o birisi kişi ilə yiyəcəksən. Uzun sözün qısası, qırğın düşdü 10 milyon da 10 milyon, 10 milyon idi. Demek nakit para var, bir de var daşınmaz əmlaka qoyulan para. Elə nakit para 10 milyon civarındaydı. Hamısını Səlim Müslümovun əlindən almaq istəyirdi arvad. Mən Mehribandan əysi adamam mı? Hamıya yedizdirdin, mən qaldım belə elə. Uzun sözün qısası Səlim Müslümov arvadı dirildi və Səlim Müslümov bezdi. Axırı bu gecə arvadını öldürdü. Səlim Müslümov keçmiş Əmək və Əhalinin Sosial Müdafiə Naziri bu gecə arvadını öldürdü. Oy, hələ. İndi bir düşünün, Mikail Cabbarovun ölümü nətər olacaq? Vay vay vay. Uy, arada bir təsəvvür eləyirəm də. İndi bir düşünün ki, Sahil Babayevin ölümü nətər olacaq? Oo, Səhlab Bağırovun vilayətin. Allah, Allah, Allah. O var ya, o Murtuzun Peti oğlu var ya, Ermənidən evlatlığa götürən oğlu. Fuad Ələsgərovun. Vay, vay, buranın ölümü necə olacaq? Allah, Allah. Nəcməddinin, Bəylər Əyyubovun, Robertin, nə bilim, Nəşşeybertin. Aa, bunların ölümü necə olacaq? Allah, Allah. Allah Allah. Bir baş hamısı ölmədi. Ay kişi nə danışır? Tarixə baxın, tarixə. Tarix oxuyun, tarixi. Tarix müəllimi, Mehman müəllim qulaqlarını çəkməkdən qulaqlarını 2 metre uzatmışdı. Anı. Çünki oxumayandan tələb edirdi. Oxutdururdu bizi. Ona görə tarixi mən çox yaxşı oxumuşam. Coğrafiyanı, tarixi, fizikanı. Tələmətələrim. Değerli soydaşlarım. Tarixə baxın, tarixə.
Birinci tarihte uduzan ordunun %100% rəhbəri vəzifədən gedir. Əgər o ölkənin padşahı, şahı, xanı, çarı varsa uduzan ordunun 99 demədim 100% gedir başından. Udan ordu, hətta udan qələbə qazanan ordu belə müasir tariximizdə ha, yeni tarixdə. Orta əsrlər yox, orta əsrlərdə yarımçıq ola bilər, yeni tarixdə. Hər 100 rəhbərin 95-i vəzifədən gedibdir. Yəni vurulubdur. Dəyərli soydaşlarım, dəyərli həmvətənlərim. Ona görə bunlar acımasızca bir-birlərini öldürürlər, asırlar, kəsirlər. Deməli, mən burada əsasən danışdım Uvolit oyunundan, Niqodno oyunundan danışdım. İlham Əliyev Niqodno bazarını açıq elan elədi. Öyle tökülər, Sıraz'da pul, tez bazar pul tutar, cinayət çağırır. Sıraz İlham Əliyev bir neçə 100 milyon, hətta 1 milyard və 2 milyard arası pul qazana bilər. Bu bir. İkinci dəyərli həmvətənlər. İkinci dəyərli həmvətən. Çünki say çoxdur da, yəni say çoxdur. Bəlkə də 50 min civarında belə adam var. 50 min civarında. Neçə illərdir, ay qardaş. İndi siz başa düşdüm, deyirsiniz 35 yaşına kimi hərbi qulluqçuları, əsgəriyə getməyənləri. Başa düşdüm. Ancaq indi siz bir şey nəzərə alın ki, 70 yaşına kimi də, 60-70 yaşına kimi də 50'likten hərbiden ayrılanların hamısını qarmağa çəkəcəklər. Heç olmasa onların 70 faizi hamısı 1000 manatlarla, nəmi 2000, 3000, 5000 pul tökəcək. Çünki qəşəng variant idi. Mən hələ Azərbaycanda olanda elə idi. Deməli, Zonalni Fitek rəisi var idi da Zonalni. Bunu götürürlər, qoyurlar oraya, o biz tərəfə, bunu o tərəfə, o zonaya atırlar, onu bu zonaya. Təzə gələn deyir, mən tanımıram. Köhnə səni deyir, saxta yoldan eləyib. Təzə gələn nazir, Fitek rəisi deyir, mən səni tanımıram. Köhnə rəis səni qanunsuz eləyib. Ay, etmə, eləmə, təzdən pulu gətir. Təzdən pensiya çıxırmış kimi çıx. Uzun sözün qısası buna da belə toxunduq. Bu məsələyə də toxunduq, əziz vətənim. Erşad bəy dinləyək. 2 iyul Azərbaycanda polis günü qeyd olunur. 106 yaşlarını qeyd edirlər Azərbaycan polisi. Amma mən onlara Azərbaycan polisi deməzdim. Əliyevlərin, Paşayevlərin polisi, ailə hakimiyyətinin polisi. Polis olub Değerli əvvəllər. vətənlerim, değerli soydaşlarım, bugün 2 iyun polis günüdür. Polis günüdür. Polis. Polis günüdür. Polisten razısınız mı? Xahiş edirəm yazın. Bak, Azərbaycan polisinden razısınız mı? Yazın. Azərbaycan hak için ne demeyeyim? Mənim qayba sıra qəhbələr düşəcək. Özü polis isə, qardaşı polis isə. Yazacaqlar hə. Hə, nəyinə razısan, hə, göt oğlu göt. Qəhbənin balası, nəyinə razısan. Gədəbəydə şəhidin ağzı, anasının ağzına qaz sıxırlar, ona görə razısan. Ha? Sən öz atan ya əmin polisdə, ona görə demə, nə olsun, hə? Ona görə biz bədbəxt gündəyik, bax. Nəyinə razısan? Hər yer rüşvət, korrupsiya deyilmi? Hər rayonlarda polis şöbələrində adam öldürmürlər mi? Ha? Çörək istəyəni dama basmırlar mı? Ay ananın bacının ağzına elə polislər töksün. Bütün məktəblərdə, küçələrdə, hər yerdə narkotik polis satdırmır mı? Ha? Polis satdırmır mı? Sıraz yazır hə. Burada bir qəhbə var yazdı hə. Polislər razısınız mı değerli həmvətənlər? Polisten razısınız mı? Şəxsən mən deyirəm, Azərbaycan polisi olmasa bu qədər cinayət olmaz, hər şey yağ kimi gedər. Hamı da yaxşı dolanar. Polis ancaq məmurları qoruyur. Mənim minəni qoruyur, mənim pulumu kəsəni qoruyur, mənim haqqımı yiyəni qoruyur polis. O gün polis səs yazısı yayılıb da, polis, polkovnikin səs yazısı yazılıb ki, polis şərəfli ola bilməz və mən də şərəfsizəm deyir. Polis polkovniki. Özə rəis ya rəis mavinidir. İndi polis özü bilir ki, özü buna etiraf edir.
Değerli vətəndaşlar. Cəmi Cümova bu burada Ağdam 02 H yazır. Ağdam 02. Öyle 3 dəfə yazıb bu H. Bundan başqa H yazan yoxdur TikTok'ta. TikTok'ta H yazan yox. Bəlkə də bu şey yaxşı Ağdamlılardan iraq. Bəlkə də bu papaqçılar işlədən Ağdamlıdır. Nə bu Ağdam qəhrəmanlar şəhəridir. Ancaq 3-4 dənə qəhvəxana var Bakıda, başında duran Ağdamlıdır. Ağdamın adına ləkə gətirməyin. Ağdam kişilər yetişdirir. Qəhrəmanlar yetişdirir. Ağdamın milli qəhrəmanlarının sayı artıq 17-18'e çatıb. Etməyin elə. Ağdamlı ümumiyyətcə bəzi rayonlar var ki, oradan troll olanda mən oradan cındır çıxanda bu da yer az. Burada da bir yer az. Bu yer azı tanıyıram ama polis de özlədi. Yani polis forması. Ya polis çırağıdır. Yani değerli vətənlər, özün yaxşı yaşayırsan diye öz pəncərəndən baxma, öz halini düşünme. Biraz da etrafı düşün. Biraz da xalqı düşün. Yaxşı, qəhbənin balası o. Sənin o polis qohumun zaten korrupsiyanın içindədir. O bir dənə kimisə hədəfinə gəlsə, onun yerine kimse koymak istesen, polkovnik de vuruf tulluyla bir de görsen. Ne olacaksan onda? Ərəbin mıxını soranın bir de onun ailesi olacak. Ya sen olacaksan da onu tərifleyen. Demek ki onun bir quşusan, ne bileyim neysen. Ne ter oldu? Bir düşün de Qəhbənin balası. Bir düşün ki bak burada bu boyda minlerle adam burada izleyir. Minler, 2000'den çok adam izleyir iki platformada. Minlərlə adamın içinde cəmi bir dənə yeraz burada, petox yeraz var burada, petox yeraz. Bir burada petox yeraz, bir de bir ağdamlı həyazdır. Qalan heç kim həyazmadı. Bu yaxşı şey idisə, yaxşı şey idisə bu bir, çox adam həyazardı da. Demek ki, polis xalqın nifrətini kazanıbdır. Yadınızdan çıxıb bu maşına basıb çaldırırlar, çalmalısan deyir. Yaxşı polisin mən görməmişəm həyatda yaxşı polis. Siz görmüsünüz mü? Yaxşı. Bir dənə də sual verirəm. Həyatınızda yaxşı polis görmüsünüz mü? Bir dənə də burada Laçınlı var. Laçınlı balası. Mesela Laçından da göt verən çıxan adam. Bu Kürtdür de 100% polisdədir. Ya polis arvadıdır. Ya polisin quşudur. Ya anası polisin soskasıdır. Her neyse. 3-cə nəfər yazdı. 2000'den çok adamın içinde 3 nəfər yazdı ki polis yaxşıdır. Qalan hamısı yox yazdı. Şərəfli polis görmüsünüz mü? Şərəfli polis. Şəxsən mən həyatı boyu şərəfli polis görməmişəm. Siz bəlkə indi ki qabağınıza çıxıb da şərəfli polis görmüsünüz mü? Yazın da zəhmət olmasa yazın baxaq görək. Şərəfli polis görmüsünüz mü? Yazın. Yox yazın ya da hə yazın. Şərəfli polis görmüşsünüzsə o polisin adını yazın. Görək hansıdır o şərəfli polis, hansı rayondadır. Mən şəxsən şərəfli polis görməmişəm. Siz necə görmüşsünüz? Ravid Ramazanov yazıb. Görmüşəm. Adını yazın görək də hardadır, hansı rayondadır o şərəfli polis. Hansı rayondadır o qırmızı kitaba salaq onu. Bugün polislər günüdür. Polislər günüdür. Günümüzə soxum. Yaşayışınıza soxum. Qabil sevənlər soxsun yaşayışınıza. Sizi doğan anan əmcəyi yansın. Bəzi rayonda, o rayonlarda, bölgələrdə o hələ ki oğrəşdir eləməyən, şərəfsizlik eləməyən, hələ ki ondan şərəfsizlik tələb olunmasına ehtiyac yoxdur. Zaten xalq nə haçansa bəlkə onların elə onlar qarışıq deyim ya onlardan xaric deyim. Yəni polisdə şərəf ola bilməz Azərbaycan polisdə. Çünki onlardan ancaq şərəfsizlik tələb olunur. Sizin də bayramınıza tüpürüm. Yaşayışınıza tüpürüm. Yəni bir tərəfdən də sadə serjantlar, bir neçə zabitlər, zatlar var. Onlar da sadəcə idimi suyumu yox. De, onlar da istəsələr cırarlar, dağıdarlar, sökərlər. Sadəcə ya ona ehtiyac yoxdur, arxalı daydaylı polisdir. Ya da belə. Yəni, ay polislər, ay polislər.
Polislər, mənim xalqım sizi anasının əncəyini kəsən kimi tanıyır. Ay polislər. Burada dedim polislər razısınızmı? Cəmi 3 nəfər, o da polis logosundan. 3 nəfər hə dedi, minlərlə adam bircə nəfər hə demədi. Yəni 3 nəfərdən başqa hə deyən olmadı. Dedim şərəfli polis sizə rast olub bu cəmi 1 nəfər yazdı olubdu. Ona görə ay polislər, mənim xalqım sizi anasının əmcəyini kəsən kimi tanıyır. Mənim xalqım sizi dəyyus kimi, sürtük kimi, sürtülmüş kimi, gözü ilə görən kimi tanıyır. Mənim xalqım sizi ermənidən betər düşmən görür. Yazın, bizim polis ermənidən betərdi mi, ya yox mu? Betərdi, mən deyirəm ermənidən betərdi, hə deyirəm, siz nə deyirsiniz? Yazın. Ay Azərbaycan polisi, şərəfin var idisə o pagonu saxlamamalıydın çiynində. Ərzə yazmalıydın, çıxmalıydın, naruşen edib qovalanmalıydın. Ay Azərbaycan polisi. Ona görə mən sizi təbrik eləyənmərəm, bayramınız qara gəlsin deyirəm. Heç üzümüz gülməsin. Nə qədər pislik edəcəksinizsə bu xalqa o qədər Allah bəlanızı versin deyirəm. Mən gələcəm, siz şərəfli olacaqsınız. Bəzilərinizi təmizliyə rədd eləyəcəm. Mən gələcəm, siz şərəfli xidmət eləyəcəksiniz. Necə ki, Gürcüstanda polis görəndə az qalır vətəndaş boynuna tullansın, öpsün üzündən. Almaniyada, başqa ölkələrdə Azərbaycan polisi deyil olacaq. Bugün Azərbaycan polisi görəndə ən murdar məxluq görürmüş kimi xalqım belə uyuz olur. Hamısı pulunla giribdi. Verdiyi pulu çıxartmaq, xalqı döyə-döyə də daha tez rütbə vəzifə qazanmaq istəyir. Ananız mələr qalsın deyirəm. Kimlərinsə anasını mələr qoyan, ağlar qoyan, kiminsə ailəsini çörəksiz qoyan, hansısa məmurların əlində alət olan polislər, Allah bəlanızı versin və verəcək ha, və verəcək ha, verəcək. İlham Əliyev gedən kimi görəcəksin nə olacaq. Kameralara düşən polislər var. O maska taxırlar indi kameraya düşməsində. Yəni cinayətdə olacaq da, yəni, tozda on, hər rayonda bir 10-15 polis var. Bakıda çeviş polisin demək olar ki hamısı, banda dilin hamısı, bölmələrdə polislərin yarıdan çoxu göt verəndir, hamısı o polis pagonu soyunub gedəcəklər, maxe olacaqlar, maxe. Müddətdən artıq hərbi qulluqçu. Qoy orada ömürlərinin 10 ilini, 20-30 ilini pozisiyalarda xidmət eləsinlər. O qazilərin qədrini bilsinlər. Bu gün o qazilərə kömək eləmirlər. Bu gün o qaziləri döyürlər, sürüyürlər. Yol Azərbaycan 99%-ına aiddir. 1% çıxmaq şərti ilə ola ya olmaya. Apşapoğlu, mən də bütün polislərə belə bir söhüş qoyuram. Rüşvət alan, narkotik satdıran, haqqı deyən insanları döyüb polisə aparan, şər atan polislərin hamısının arvadı, anası, qızları, gəlinləri qəhbədir. Başda naziriniz Vilayət Eyvazov olmaqla və polisə nəzarət eləyən qəhbənin masu Fuad Ələsgərov olmaq. Polislərin dərdi daha böyükdür. Ha. Polislərin dərdi daha böyükdür. And olsun Allaha deyirəm. Ali Başkomandan götünü veribdir. Götünü qayırıblar, prezident olubdur. Baxın ha, Ali Başkomandanlarının, İlham Əliyev. Vilayət Eyvazov götünü qayırıbdır, Ramil Usubov götünü. Leytinant pagonunu aldı, 5 ilə general nazir mavini oldu. 5 ilə. Leytinant alanda polkovnik vəzifəsinə gəldi. Birbaşa Daxili İşlər Nazirliyinin xüsusi idarənin rəis mavini. Baxa, İlham Əliyev götünü verib gəlib ölkənin başına. Götünü verməsəydi onu prezident qoymazdılar. O kasetlər çəkildi, elə gəldi. Vilayət Eyvazov ondan qabaqçı da, bildiyiniz kimi, dəyərlə vətənə, ondan qabaqçı da götünü verib Ramil Usubovda. Bundan başqa, bu polis hüquq işlərinə baxan bu polislərin digər rəhbəri Murtuzun oğlu Fuad Ələsgərovdur. Bilirsiniz ki, bu da götünü verəndir. Bu da pedoğun biri olubdur.
Yəni polislərdə ümumiyyətcə Avcun yoxdur. Bütün liniya üzrə hamısı göt verənlərdir, komandirləri. Əgər varsa, əvvəllər olub, əvvəllər də kişilər çox olub. İndi haqqı deməyə qorxanlar 99%-dır. Təəssüflər olsun. Tap şu beğenin paylaşın. İndi nə olacaq? Erşad bəyin uşaqları da. Erşad bəyin uşaqlarıdır. Öyle bilirsiniz ki, Erşad bəyin uşaqları kickboksdan məşğul. Güclü idmançılar. Hər ikisi güclü idmançıdır. Çox da baya boy olublar. Çox maşallah maşallah. İndi mən deyirəm abi. Buradan deyirəm abi. Erşad bəyin baba polislər var ha sürüyürlər ha uşaqları. Ay sağ ol. İndi o polisləri de. Onların balalarını da yani 18 yaşından yuxarı balalarını tatamiyə çıxardacağım ringə. Vəssalam. Elşad'ın oğlu da çıkacak oraya. Çileyecek. Göreceğiz. Ben prinsipi anlamayacak. Çok başka adamım. Göreceksiniz. Size öyle güzel hayat yaşatacağım ki maraklı hayat olacak. Maraklı hayat. Maraklı hayat. Değerlendirenlerim burada kısaca bu haberler çatdırmak özümə borc bilirəm. İsveçrədə nəvələrinə baxan nənə və babalara dövlət pul verəcək. Baxın ha, İsveçrədə üzr istəyirəm, İsveçrə yox, İsveçdə. İsveçdə nəvələrinə baxan nənə, baba 5-6 min euro alacaq. İsveçdə. Ukraynaya gələcəyin silahları tam sürətdə yaradılıb. Bu robot silahı, hamısı lazer və robot silahlardır bu. Lazer ve robot silahlar. Bunun qabağında durmaq olar ki. Amerika'nın robot hərbi hissələri var. Robot. İndi görsətdik, qabağınıza çıxırıq. Suvaq suvuylar, robotlar, ev tikirlər. Birbaşa robotlardır. O qoşunları buraxsan, birbaşa Moskvada dayanacaq. Moskvada. Birbaşa Moskvada. Yapay zəka, süni intellekt. Hamısı özləri qərar qəbul eləyir, özləri hədəfi seçir, hər şey. Aviasiya texnikası da bir neçə hata yanır. Oo, aviasiya pek görüntülərinə əsasən. Deməli, dəyərli vətənlərim, mərkəzi aviasiya texnika bazası yanır Rusiyanın. Yerin altındaydı o baza, nətər vurublar, dağıdıblar. Kırımda Balaklava yaxınlığında Rusiyaya məxsus raket bölmələri bombalandı. Kongres Rusiya Federasiyasına zərbələr endirmək üçün ABŞ silahlarından daha geniş istifadə olunmasını müdafiə etdi. Yəni icazə verdi ki, mənim silahlarımdan daha uzaq, mənim daha təhlükəli silahlarımdan istifadə edə bilərsən. Tacikistanda Rəhmon rejimi sarsılmağa başladı. Ölkədə məmurların kütləvi həbsləri başladı. Ümumiyyətcə, Tacikistanda Rəhmon şeyin xoşuna gəlmir. Putinlə düşmən o adam. Ölkədə də çoxlu Rusiya meyilli adam var. Və bir həftə bundan qabaq onu öldürmək istədilər. Devirmək istədilər. Ona sui-qəsd planı hazırladılar. Mən demişdim axı 17 dənə prezidentə, baş nazirə sui-qəsd olacaq. Bax bir həftə bundan qabaq mən deyənmədim sizə. Bir həftə olan hadisə. Onu devirmək sui-qəsd hazırladılar. Və ondan sonra indi prezident başlayıb Rusiya meyilliləri içəri doldurur. Dronlar Rusiyanın Tver vilayətində hərbi hissəyə hücum elədi. Əla, Sankt-Peterburqda tikili kran açdı. Anəm dəydi bir-birinə. Ukraynada Kırım küləyi, burada bombardıman gedir. İşğal altında olan Sevastopolda partlayışlar var. Dəhşətli. Ruslar 38 hava bombasını elə öz Belqorodlarına atdılar. Olan içində bizə işləyənlər var da, yəni qərbə işləyənlər. Belarus nüvə silahlarına istifadə etməyə hazırdır. Bax, Belarus. Bu arada mən deyirəm, bax, qabil deyil, bax. Nüvə silahı hardan atılacaq? Bax bilin ha. Qabil deyir bunu. Nüvə silahı hardan atılacaq? Qurudan atılacaqsa Qarabağdan. Havadan atılacaqsa Qarabağ ya Ermənistan üzərindən. Yəni Türkiyəyə yaxınlaşaraq da bacardıqları qədər. Dənizdən atılacaqsa Xəzər dənizindən atılacaq. Bax dedim ha. Bilməyənlər bilsin. Hə.
İkinci alternatifi, yani birinci budur, birinci proqram. İkinci alternatifi Belarusiyadan atıla bilər. Belarusiyadan atıla bilər. Dedim, yaşayarıq görərik. Rusiya desantçıları Volçanskidəki zavodu mühasirəyə aldı, nə oradan nələr elədi, nələr. Rusiya tankları çox sürətlə itir, yəni vurulur. Rusiya tank boşluğu doldurmaq üçün ölkələrə müraciət eləyir, yəni kim sen kimi yaramazlara. 35 yaşı tamam olmuş və əvvəlki illərdə Niqodno qərarı qəbul edilmişlərin hamısı təkrar komissiya çağırılır. Çindən alınacaq elektrik avtobusuna götü verən İlham Əliyev. Fikir bak, baba, bir düşün de baba, bir düşün. Gör nə deyir ha. Birinci xəbərə baxın ha, birinci xəbərə. Gör ha, birinci xəbərə baxın ha. İlham Əliyevin göt verənliyinə bax, ne xəbərə yox. Çinin BYD şirkəti gələn il Azərbaycanda elektrik mühərrikli avtobusların istehsalı zavodunu tikəcək. İnvestisiyanın həcmi 30 milyon olacaq. 34 milyon. Ha, 34 de cicdallah yığını cicdallah. 34 milyona hansısa bir avtobus zavod açmaq olar? Olar? Yox. Sadəcə 34 milyonu yeyirlər. Ne olacak? Bir garaj kimi yer olacak. Heç ne oradan avtobus parçaları gelip burada yığılacak. Nazlifan nece oldu? O da Almanya dolu Nazlifan. Nece oldu? Erdoğan nece elədi? Togu getirdi İspanya, İtalya. 10 tane devletin parçalarını istehsal elədi. Togu getirdi. 5-6'sını orada zapçasını yığdı. Söktü. 34 milyon. İndi danla bana. Bana. Danla bana. Bana gör ne diyeyim. Baku Bus Çin'den alınacak elektrik avtobusları 31 oktyabrda Bakı yollarına bırakacak. Çin'den aldı bu avtobusları. Bu barədə Nazirlər Kabinetinin məlumatında bildirir. Daşıyıcı BYD şirkətinin 160 ədəd elektrik mühərrik. İndi nədir? Almanya blogerləri vermədi Almanya. Almanya Kabil'i versəydi. Baxın ha, yazıq Almanya. Demokratiya gör nə deməkdir. Demokratiyanı müdafiə eləmək necə bədəllər tələb edir. Baxın. Almanya Kabil Türkoğlu'nu versəydi İlham Əliyev bütün avtobusları, yüzlərlə avtobusu, hamısını, bəlkə də minlərlə avtobusu Almanya'dan alacaqdı. Ancaq bu gün Çin şirkətlərindən aldılar. Çin şirkətlərindən. İndi də İlham Əliyev biraz iki qat artıq pul yeməlidir. Həm avtobusun alınması, orada apkat, nə morsu, borsu. Həm də daha gözəl geyinti eləmək üçün, xalqı da aldatmaq üçün. Ermənistan axı maşın zavodu açdı. Axı Gürcüstan işıqdan işləyənlərin Tesla maşınlarını artıq buraxır axı. İndi İlham Əliyev də bu İtalyadan camışçılıq firmasını gətirən bu yaramaz, bu göt verən ne eləməlidir? Xalqı aldatmalıdır axı. Erdoğan yolu getməlidir axı biraz da. Ya Erdoğan bu yolu gedir, ya bu onun yolunu gedir. İndi de 34 milyon heç nə. Bir garaj kimi yerine çoktu Azerbaycan'da. Güya o plakat da vuracaklar. İlham da gel böyle böyle kesecek. Lenti menti. Avtobusun zapçasları gelecek. Burada yığılacak. Adını da koyacaklar İlham Əliyev maşın zavodu açtı. Bu bir velosiped zavodu açtı. İki velosiped bırakabilmedi bilmedi marşruta. Bu avtobus bırakan göt verendi mi? Aleksandr Lukashenko. Dünya Aleksandr Lukashenko diye bu Mehriban Əliyevanın dıllağını yalayan. Hal aldı Mehriban Əliyeva. Mehribandan irəli deyirəm buradan. Mehriban Əliyeva hal aldısa senden başka Lukashenko'ya dıllağını yalattıran mən ikinci bir vitse prezident, ikinci bir prezident arvadı, ikinci bir ne bileyim kraliçe görmedim. Mehriban Əliyeva sen ki ona dıllağını yaladı sana. Dıllağını yala. Sağ ol olsun. Sen kimlere yalattırmadın? Ha? İsrail'dekini de yalattırıp sana. Ha. Netaya Netaya da yalattırıp sana sen. Ha, seni ciddi sen. Hiç onları yalattıran bal tök de. Ay Mehriban. Yalattıran da ona behmez tök de. Yalattıran da. ABŞ Ukrayna'ya 2,5 3 milyar yeni yardım da gönderir. Rusya Prezidenti Putin sabah Astana'da İlham Əliyev ile görüşecek. Götünü kayıracak İlham Əliyev'in. Hemsin Kazakistan, Çin, Mongolistan, Pakistan ve Türkiye liderleriyle işte görüş olacak. Bu görüş ne demekti? Bu görüş ne demekti? Bu görüş ne demekti?
savaş növbəti mərhələyə keçməsi deməkdir. Bax, bu görüşdən sonra savaş növbəti mərhələyə keçəcək. Ha, bura suka kimi gedirlər də, orada Putin deyir ki, davay oradan belə çəkiləcəm, burada belə girəcəm, oradan belə qayıdacam. Ala buranı vurarsınız, oranı o da deyir yaxşı apar, bu da gətirir, bu, bura verir bura. Vəssalam, Çinə deyir oranı satacam sağa. Vəssalam, Qazaxıstana deyir orada bazalarım var. Mənasım. Türkiyədən xəbərlər çoxdur, dəhşətdir Kayseri, Türkiyənin bir neçə şəhərlərində aləm dəyib bir-birinə. Ərəb ovuna çıxıb türklər. Ay! Ayə! Sumerliləri ərəblər məhv elədi. Mesopotamiya ərazisində. İşçi kimi gəldilər, yerli əhalini çoxalan kimi qırdılar. Bana gətirdiniz, çörək verdiniz. Azərbaycan, qardaş xalq Azərbaycanlardan üstün ərəblərə Türkiyədə yer verdiniz. Azərbaycanları mələtdiniz, onlara hər cürə şərait yaratdınız, hələ pul da verdiniz. Qaçqın kimi. Sonunda nə oldu? Ağzınıza sıçdı mı? Sıçdı mı ağzınıza? Hələ sıçacaq. İnterneti bağladılar Türkiyədə ərəblər. Türkiyə Silahlı Qüvvələri İqlibdə hərbi bazasına girməyə çalışdılar, hücuma keçdilər. Suriya Təhlükəsizlik Qüvvələri Türkiyə bayrağını indirməyə çalışdı. Suriya hava məkanında İHA, SİHA fəaliyyətə başladı. Rusiya hava hücumları, hava hücumundan sisi, müdafiə sistemləri Türkiyə qırıcılarına mali olmamaq üçün geri çəkildi. Hadisələrin arxasında İran və Rusiya olduğunu Türkiyə açıqladı. Türkiyədə tırları yandırdılar, maşınları yandırdılar. Türkiyədə, Suriyada Türkiyə maşınlarını yandırdılar. Türkiyədə isə ərəblərin mağazalarını yandırdılar. Afrində təxribatçılar, Türk silahlı qüvvələri arasında toqquşma olur. Afrində hər kəsdə silah var. Ən balaca xalqda hamısında evində avtomat var. Ermənistan və Türkiyə, indi Rusiyada təmin edilib də İranda. Sokar, nəsə var, Sokarın başında. Ermənistan və Türkiyə nümayəndələri Margara keçid məntəqəsi arasında görüşəcək Türkiyə-Ermənistan nümayəndələri. Hər halda müəyyən hadisə olacaq. Ukraynaya Obranın təşrif etdiyi sülh müqaviləsini atəşkəsi rədd elədi Ukraynaya. Deməli, Avropanın rəhbərini, Avropanın qərbin sülh dediyini, yəni qərb deyəndə təzə gəlibdə, o da təzə gəlibdə, nəsə. Başını buraxın. Anormal istilər səbəbindən, anormal istilər səbəbindən Asiyada ki, aynı ki. Ukraynaya müharibə nə vaxt bitəcək? ABŞ generalı şərti adlandırdı. Bu baş verəcək, sonra Putin məğlub olacaq. Deməli, dəyərli vətəndaşlar, Ukraynada müharibə necə bitəcək? ABŞ generalı deyib ki, bu baş verəcək, Putin məğlub olacaq. Belə bir şey deyib. Efirə qoşulmaq istəyən olsa zəng eləsin, dostlar. Sahil Babayev darvadını öldürdü. Efirə qoşulmaq istəyən olsa zəng edər. Durduq yerə Qabil bəy məni səssiz atdılar. Şərəfli polis yoxdur. Qabil müəllim, Almaniyada polislər belədir. Sual ver, burada Azərbaycan polisi. Xahiş edirəm, canlıda göstərən link attım sizə. Qabil bəy Türk oğlu, nəmlə burada nə yazıq? Nəyəsə. Alo. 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 Hər vaxtınız xeyir. Buyurun, canlı yayındasınız. Salamatçılıqdır. Qazı sevənlərdə hərkətlər salamlayıram. Sağ olun. Sağ olun, var olun. Dəyərlə mətəl... Çox sağ olun. Dəyərləmədən istəyərdim Rusiyadan, belə qaynar nöqtələrdən insanlar zəng eləsin. Bir yarım saat vaxtımız var hələ. Birisi futbol başlamağına yarım saat varsa, biz də yarım saatda insanların zənglərini qəbul edək, fikirlərini dinləyək. Çox sağ olun, bəy. Başqa söz zəcə yoxsa, çox sağ olun. Mən sizə üzrəyəm. Sağ ol, var ol. Səs niyə belə gəlir? Bəy, səs niyə belə gəlir? Alo? Salam. Alo? Soruşmaq istəyirdim mən. Hə?
Başa düşmedim, nə təri? Nə təri dediniz bəy? Hə, misli İlham Əli, misli oyunların deyirsiz də yəqin ki, eləmi? Hə, siz mənə sual verirsiniz ki, siz niyə fikirləşirsiniz ki, misli İlham Əliyev? Siz deyə ölkədə İlham Əliyevin olmadığı hansısa bir, yəni Əliyev ailəsinin olmayan hansısa bir sahə var mı? Varsa deyin mənə. Yoxdur. Bəs onda niyə mənim sözümə şübhə ilə yanaşırsan? Yoxsa siz belə deyirsiniz, fikirləşdim, bəlkə sizdən əsa bir arqument var, onun üçün. Yox, bəli, misli, mən birbaşa yuxarılardan öyrənmişəm, dəqiq İlham Əliyevin özünün biznesinin daha içində çox olduğu biznes sahələrinin biridir misli oyunları və ayda da, bilmirəm yoxsa ayda olmalıdır, 15 milyon pul götürür. Saxta oyunlar təşkil edir. O 15 milyonu sana xərcləyir o. İlham Əliyev hara xərcləyir? Bəli. Götünü qayranlara xərcləyir. Lukaşenkoya, arvadını qayranlara, nə Putinə, nə İlham Əliyevin dünyanın bütün materiklərində villaları, hər şeyi var. İlham Əliyevə xərcləməyə yer mi yoxdur? İlham Əliyev bir gündə xərcləyər yarım milyardı, bir milyardı. Oldu, çox sağ ol, bəli, çox sağ ol. Nəsə bu, çox biraz... Elə bil, dünyadan xəbər olmayan adamdır. Elə bil, Azərbaycanda yaşamır. Elə bil, uzaydan gəlir. Uzaydan gəlibdir. Dəyərli soydaşlarım, dəyərli həmvətənlərim. Bu, bəyək çoğulanın səsi niyə belə qırıq-qırıq gəldi? Bu, birinci zəng eləyənin. Keçəsən də belə problem baş verdi. Deməli, Yevro günlərin. Alo, alo. Alo. Yaxşı, yaxşı. Mesaj deyirəm. Hə, sağ ol, bəy, çox sağ ol. Cibin dolu olsun, sağ ol, var ol, sağ ol. Bəydi, bu həmişə mənə kömək eləyən adamdır. 100-dən 100 euro, ya bəzi hallarda 200 euro göndərdi. Kompüterinə görə 100 euro göndərərəm. Mən də deyirəm, sağ ol, var ol. Nəysə, avar qardaş. Hə, deməli, keçdik, deməli, dəyərli soruları, bu bəyəfəndi deyir ki, mesaj atmışam ona baxçı ilə. Qabil bəy, bugün qoşar, zəhmət olmazsa cavab verin də qoşarsınız canlıya. Salam axşamız deyə, yaxşı salamatçılıq da dünən axşam yox idiniz canlıda, beləsə. Hə, bəy, salamatçılıq deysəm, mənə salamatam ki, danışıram da, na. Ay, başqanım, deysən cavab ver. Nəysə. Birləşmiş Ştatlar Ukraynaya sürətləndirilmiş sxem üzrə hava hücumundan müdafiə sistemləri üçün kəsici raketlər verəcək. Müdafiə naziri Leonid Austin. Leonid Austin. Alo. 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 Əleyküm əsalam. Bəli, eşidirəm. Əlli manat, 100 manata nə qədərdirsə? Sən mənə kömək eləməkdirsən kompüter puluna? Bəli, bəli, bəli. Eləmiş kimi varsan, Allah səni var eləsin. O pula bir əyəqqabı al, geyin. Sən eləmiş kimi varsan. Sən ürəyinə qurban. Çox. Sağ ol, var ol. Al. Çox, çox. Sağ ol, sağ ol, sağ ol, sağ ol. Əlsən vətənəm, dərzəyə bağlı. Baxsan, 12-13 yaşı var. Amma qabil sevir. İnanın Allah, məni sevənlər hamısı gənc nəsildir. Hamısı gənc nəsildir, qabili sevənlər. Bilin ki. Alo. Bəli. Alo. Əleyküm əsalam. Hə. Valla. Bezin pulu tapmağa yoxdur da, yəni atam da maaşı günəş deyən adamdır, tapa bilmirik bezin pulu. Bunu niyə qaldırdılar? Sənin neçə yaşın var gözəl oğlan? 15 yaşım.
Ay sağ ol. Azərbaycanın nefti qazı olan ölkədir. Torpaqlarımızda dəhşətli dərəcədə qızıl var. Və Ermənistanın heç nəyi olmaya Paşinyan 18 yaşına kimi ermənilərə 135 dollar, yəni bizim puldan 250 manata qədər pul verir. Amma İlham Əliyev vermir. Yəni buradan nə nəticəyə gəlmək olar? Azərbaycan görsən də vəziyyət dəhşətlidir hər sahədə. Ona görə ki, hökumət milli deyil, bunlar qan yolundan gəlib. Bunlar bizi işğal eləyibdir. Bildin mi? İndi Bəli, inşallah xalq seçməyib bunları. İnşallah indi xalqın seçdiyi prezident gələcək, milli gələcək. Bax sana bir sual verim mi mən? Ya da sual vermirəm heç. Ha? Bax İlham Əliyevin babası kimdir? Bilməsən yaxşı deyilə. Əlirza kimdir? Yezdi Kürdü. Nənəsi kimdir İlham Əliyevin? Satanik. Stepan Şamiyanın bacısı. Mehriban Əliyevanın anası ermənidir. Müdafiə Nazirinin anası, aba bu dəqiqə Müdafiə Nazir Zakirzadənin anası arvadı ermənidir. Sahil Babayev ermənidir. Vilayət Eyvazovun anası ermənidir. Yəni bunların hamısı ermənidir. Bunlardan sən nə yaxşılıq gözləyirsən? Bunlardan sən nə gözləyirsən? Ay gözəl bala. Yəni bunlardan sən ancaq zərbə gözləyə bilərsən. Organlarımızı satırlar, canımızı, qanımızı satırlar. Başqa şey gözləməzsən sən. Oldu, sağ ol. Sağ ol, Oldu var sağ ol. ol, çok Bak sağ bak ol, bak sağ ol, görürsen Allah'ını mi? dinleyeceğim, sağ ol. Bir şey de diyeyim sana. Arap ülkesi var ya, Səudi Arabistan dünyanın en zengin ülkesi. Birleşmiş Arap Emirliği. İlham Əliyev oraya 100 milyon dolar sermaye koyur tahsiline. İnstitut açır orada tahsiline. Ancak Azerbaycan'da 9.000'e kadar adam pula göre ali tahsilini yarımçık koyur. Mektepten atılır. Hemen o 100 milyonla onların hamısını okutturmak olardı. Onların içinden belki de enişte inler çıkardı. Ancak Allah belasını Düz versin. Ya sana bir sual verin. Bir sual da ben sana verebilirim. Nece dostun var sen? Sayını diyebilirsin ama tanışın, dostun, sinif yoldaştan tahmin etrafında nece genç var? dostum yok de. Düz eliysen ile. Yaxşı, Qabil'i sevenler çoktu mu etrafınızda, Yani, qohumlarda? korkuram danışmağa burada çok telefonda. Ad çəkmədən deyil. Başta Ad çəkmədən. Azerbaycan yarısı çok istiyor. Sağ ol, var ol, sağ ol. Allah da sizi istesin. Qabil sevenler Allah sevsin. Sağ ol. Sağ ol, Sağ sağ olun. ol. Bize yapacağım artık. Sağ ol, var ol. Alo. Alo. Bəli. Sağ ol, var ol. Ne yaş zəncirəmişdin? Sağ ol, var ol. Senden neçe yaşın var senin? 14 yaşın var. Sinifte, mektepte, kohumlarda, etrafında Qabil'i sevenler azdı mı, çoktu mu? Təxminən neçe faiz sevir beni? Ha, getdi. Dedi biz seni sevirik ama adı bu değil. Adam da korkur da görsen. Suriye'de İdlib şehrinde Türkiye ordusu ile Heyet Tehrir El Şam gruplaşması arasında neçe saatlik dövüşler gedir. Dehşet. Birazdan diyeceğim haberler. Bir dakika. Alo. Her vaxtınız ve buyurun canlı yayındasınız. Sığınmaz hərəkətlərində benzin qalxmalıdır, Alo. bu cür Bəli. vəziyyətdə Telefonunuzu saxlamalardır. Yəni verin, heç boşacağım. Xoş deyil, rüyasızın bir mənzərə deyil. Yəni bu cür olanlar. Deyil ondan. Yəni sizin dəstəyinizə ehtiyacımız var. Yəni istəyərdik ki, dinləyək edəsiniz. Ha bəy, bizə də bu biri telefonla danışırdım, sonuncu kəlmələrini eşitmədim. Yani dedim ki, sizin bu tür bir desteğinize ihtiyacımız var. Yani kömeli gösteresiz. Ne barədə köməkli? Altınlarla bağlı, neyse bir şey mi olar mı? Hemen, aç. İlham ne kadar orada hiç ne düzelmeyecek. Ben gelenden sonra her şey düzelecek. Kef elə. İnşallah. Kef elə, sağ ol, sağ ol. Tamam sizi. Sağ ol, var ol kardeş. Ha, diyorum kardeş, ne dedin?
Ay, başını bıraksın. İlhamın dünen yok sırağa gün dalı dağılıktı dünenleri. Narahat olma. Artık İlham Əliyevin kitabı bağlandı. Bakarız, bakarız. Onu söz şey yani. Oldu galiba, oldu. Oldu. Sağ ol. Pentagon Kırım'a zərbələr endirmək üçün Amerika silahlarından istifadəni məqbul hesab etdi. Buna bak, Türkiyə savaşırı. Əməli özü böyük şəkil. Feyləz şəhidlər var. Gizlədirlər. Buna bak. İdlib. Bilirsiniz de orada minlərlə qoşun olan şəriətlər var, aşirətlər var, onlarla savaşır Türkiyə. Alo? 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 Bəli. Sağ ol. Yaxşı ya. Sağ ol, var ol. Hər şey yaxşıdır, yayımdayam. Kim iyisin? Sağ ol, var ol. Belarus-Ukrayna sərhəddində Belarus hərbi hava qüvvələri maksimum hazırlıq vəziyyətinə gəldi. Belarus-Ukrayna sərhəddində Belarus hərbi hava qüvvələri maksimum hazırlıq vəziyyətinə. Nəsə partlayış olacaq. Nəsə dolu bir dolub nəsə daşacaq. Daşacaq dünyada. Bugünmü, sabahmı, baba bu daşacaq. Aləm deyəcək bir-birinə. Alo. Alo. Əleyküm əsalam. Sağ ol. Hər şey yaxşıdır. Sizi sormalı. Sağ ol, sağ ol. Canlı yayımdayım. Onu da gelebilir. Değerlemeden değerli soydaşlarım. O hava ki dolu reydi, seni kapkara buldu. Yani yağacak evde. Bak öyle bir vaziyette dünyada. Baba tökeceği, dağılacak. Neyse alem diyecek birbirine. Baba bu cüncü aynı kişisi de değil mi? Öyle mi? Öyle mi? Aynı kişisi de. Mənə elə gəlir ki, bu cümə aynı kişisiydi bu toplantı. Alo. Aleyküm selam. Sağ ol, var ol. Çok sağ ol. Sağ ol. Qabili sevən Allah sevsin. Onsuz da için az kaldı. Gəlirəm. Onsuz da az kaldı. Gəlirəm, gəlir. Elə gəlirəm özde. Elə gələcəm ki. İnan Allah o trollar mesajlarını silip çatdıramayacaq. İnan Allah'a değil ama. Bacı. Alo. Ay salam aleyküm. Sağ ol. Sen canım bize S harfinden söz deme. Hiç siçen siçen öyle de deme. Ha, buyur. Buyur. Buyur canlıdasan buyur. Ha. Bakılılar günüydü. Bakılılığa da buradan tebrik Ha. edeyim. Böyle. Dedi. Evet. Aleksandr Duman 600 yıl bundan qabaq demiş ki, Azərbaycanda Bakı şəhərində, Ha. Bakının qoynunda kəndləriylə bərabər elə insanlar yaşayır ki, onların bir sözü bir çox dünya qanunlarından kəsərlidir. Demişim, Onlar dediği diyeceğim yere sözü ben. tam Her gün onlardır. değiliyor onu. Heh. Dünyanın birçok Sağ ol. kanunu ülkelerinde bunların sözü keserlidir. Şimdi ben onu demek istedim Sercik abi, Sağ ol var, sağ inşallah. ol var, sağ ol var. Bakımlar seni seviyor. Senin gelmeyi de arzuluyor hakimiyete. İnşallah geleceksen de. İnşallah. Büyükten kişiye de hamısı seni seviyor. Sen ondan arkayın olacaksın. Sen bu Əliyevlerin zadın sözüne kulak asmayın, boş ver onları. Onlar Demel qay yolu ilə gəliblər, bu hakimiyyətə Azərbaycan xalqını zəhd ediblər. Bu Qarabağ alındı, filan elədi, Beşbaşan elədi. Ahır əvvəli kim olsaydı bunu alacaqdıq, bu Qarabağı alacaqdıq. Ancaq bunlar Bakı kəndləri, Bakılılar, Azərbaycan xalqını elə bir divan tutublar ki, bunları bağışlamaq mümkün deyil. Bir insanın, bir xalqın
namusda qeyrətdə hakimiyyət ki, əl uzadır, o istəyir qızıldan don giyirsin, o başlanmayacaq. Bu bizim qeyrətli başımızı ne günlərə qoydu, onu hamımız bilirik. Day ərəbi gəlir Pakistanlısı, Hindistanlısı, o burdu, bu burdu. Bakı şəhəri elə bir at çıxardıb ki, adam pəzdələrinə çəkir danışmağa. Bu dediyi hamısı ilham durub bunun balında. Yezli Kürtdə, Əbu Sufyanın nəvələri, Hammamanın nəvələri, bu İraq Kürtləri, İraqdan gəlmiş Kürtlərdir. Bu Kürtlər Azərbaycan xalqının əlindən yanır. İstəyir tanışı olsun, istəyir türk olsun, avar olsun, lezgiz olsun. Bunlar yanır bizim əlimizdə. Bunu bax, burada mən bütün Azərbaycan xalqına deyirəm. Ay Azərbaycan xalqı, biz bu yezli Kürtlərdən canımızı qutarmasa, namusumuzu təmizləyə bilməyəcəyik. Biz ancaq bunlardan qutarmalıyıq. Bu Əbu Sufyanın nəvələrindən, yezidi Kürtlərdən. Çünki bunlar Azərbaycan, ümumiyyətlə bunlar Qafqaz xalqıdır. Bunlar bizim namus... İnternet getdi ya məndə, ya bəyəfəndidən. Deyəsən məndə getdi. Qırırlar. Bu nə deməkdir? Bu neft qalxmaq nə deməkdir? Niyə görə qalxır? Bir çıxıb bu da suor demir bu xalq. Kütləvi vəziyyətdir ki, niyə görə qaldırırsam? Bunun bu yezli kürtləri var, götürüb gəlib, İraqdan illərlə bu 30 ilin ərzində İntegrasiya eləyib, ailə-ailə soxub bizim aramıza, hamısına pahom verib, polis adıyla, Azərbaycanlı adıyla döydürün, arvad bilmir, qız bilmir, uşaq bilmir. Qabi, mən Bakı adamıyam, mən Bakıda elə bir yazılmayan qanunlar görmüşəm, hörməti, yəni hörmət münasibəti ilə. Rəis Ağsaqqala, o vaxt döyüşən 41-45-də müharibədə olan veterana hörmət edildi, rəis qabağına çıxırdı, icra başçısı qabağına çıxırdı. İndi şəhidin ailəsini bunlar barmaqlarına doluyurlar. Nədir bu? Hamısı bu İraqdan gəlmiş kürtlərdir. Bunu Azərbaycan xalqı bir dəfə anlasın. Bu kürtlər bizim başımıza oynasın. Bu Robertlər, beylərlər, nə bilim kimlər, kimlər. Bir dənə Azərbaycanda türk hakimiyyətdə Kürt oğlu Kürt şey, Türk oğlu Türk yoxdur. Hamısı Kürtdür. Erməni Kürt, erməni Kürt. Barmaqla qaylar talışı, türkü, lezgisi. Hamısı bunlar Kürtlərdir. Ona görə də bizim başımıza bu oyunlar açırlar. Qabil bunlar. İnşallah. İnşallah. Allahın ismi ilə, xalqın təpəri ilə biz bu hakimiyyəti götürəcəyik başımız üstündə. İnşallah, öyle inşallah. Belə gözəl formada götürəcəyik, ha, gözəl formada. Heç bunlar oralarda, buralarda yaxmasın da. Silahımız belə, Kürt ordumuz belə, yezli kürtlərimiz belə. Bunları qoyacaq Azərbaycan xalqı yolda. Sağ ol. Heç yuxarı çıxmıyoruz, heç yuxarı çıxmıyoruz. Robertlər, beylərlər, eşidin bunları. Qulağımıza atın, eşidin. Onda çıxar. Başqa kimi əyağımızın altında qışlayacaq, onda deyəcək insanın vicdanına, namusuna əl uzatmaq nə deməkdir? Allah sizə bəla verəcək, biz Azərbaycan türklərdir, talışlardır, lezgilərdir əliylə, Azərbaycan xalqın əliylə. Öpürəm sənə qalın, Allah sənə bu xalqa çox görmürdür, sən Azərbaycanın rəhbərisən. Sağ ol, var o qadam, sağ ol, sağ ol, sağ ol, sağ ol. Alo, alo. Xeyir olsun, Qabil bəy. Hər vaxtınız xeyir. Buyurun, bəyəfəndi. Canlı yayındasınız. Kameramda saçılmadı. Əyib yox. Buyurun, buyurun. Hə, neysə. Bütün izləyicilər də salamlayıram. Hər kəsə demək istəyirəm, Qabildən irəli. Sağ ol, var. Qabili sevməyən insan olmaz, olsa da onda vicdan olmaz. Sağ ol, çox sağ ol, çox təşəkkür edirəm. Alo. Bəli. Valla bu açım da. Təzdən deyə bəy, təzdən deyə səs açdı, indi açdım, təzdən deyə. İndi yaxınızda bir
Mən Əbu Sufyan zat tanımıram. Əbu Qabil tanıyıram ama deyin görə kimdir tanıyaq görə. Deyirəm, mən bir kişi Əbu Sufyanınla aşağılayırdı. Deyirəm ki, Əbu Sufyan kişi adam olub ki, Ərəblər bizi işgal etməyə gələndə o atqaz edib. Ona görə onu sevmirlər. Bu qədər təşəkkür edirəm. Sağ ol, sağ ol. Hər nəyiz. Alo, alo, alo. Əleyküm əsəlam. Fanatımsan? Mən təbliğatımı aparırsam mı Məktəbdə zadda? Həyim, halal olsun sizə, halal olsun. Məktəbdə hər kəs məni sevir, yoxsa təkcə siz sevirsiniz? Sağ ol, var ol, sağ ol, var ol. Bərxudar ol. Yo, yayımdayam da mani olur. Yarsın. Mən Almanya'da. Allah sana sağlasın. Zaten buradan gelmek işin yoktu. Sağ ol. Geleceğim, geleceğim. Bir il ərzində olacağım Azerbaycan'da. İnşallah sen sağ de görüşürüz. Sağ ol, sağ ol. Ben. Değerli vətənlərim, değerli soydaşlarım. Bugün polis günüdür. Polislere de bir şey elədik. Ama içinde bir balaca şərəfli polis aradılar ki. Şərəfli. Onun her an şərəfsizlik tələb edərlər və o şərəfsiz ola bilər, şərəfi olsa da belə. Seyfə qoymalıdır şərəfini, nəm, qürurunu xidmət dönəmində. Alo. Salam, mən şeyim, qabır mənə, nə olsun? Əleyküm, salam, hər şey yaxşıdır. Qabır mənə, salam, var yoxdur. Troll, bu uğraşdı. Bu troll, heç nə, bu başımda. Bu yekə idi, harca 20 yaşındadır, şəkildə burada doğraşım. Tır oldu başım. Değerlemeden hem değerli soydaşlarım, bilirsiniz de Cırıq İlham Əliyev Azərbaycanın prezidenti olarak Dədə Bala Əliyevlər 55 ilə qədər də devletimizin başındadılar. Xırda istisnalar xaric Ayazdı, İsa Qəmbər yandı, Əbülfəz Keçibəydi, Vəzirov kimi bir hərəsi 6 ay, 2 ay, 5 ay Prezident gəlib gedənləri, onlar da zaten deməli Heydər Əliyevin köpəkləri idi. Və dəyərlən vətənəm, xırda istisnaları qırağa qoysaq, ümumiliyyətlə 55 il, ikinci dönəm 30-31 il, 32 il hökumətimizin başında olan Əliyevlər bir qandonla ölkəni təmin edə bilmirlər. Yəni bircə dənə Almanya'nın qandonlarına baxırsan, arada uşaqlara paylayırlar, dərs keçirlər onunla. Dartırlar rəqatka kimi bu boyda mı? Cırılmaq bilmir. Azərbaycan qandonlu, elə belə eləyən kimi çıx, əl deyən kimi cırılır. Şeyinin başına keçirirsən, şaq gelib cırılır. İndi bax bu trollar kardan gəlibdi, hamısı o cırıq qandondan sızıntı ilə əmələ gələnlərdir. Onlara qandon sızıntıları demək lazımdır. Onların adı qandon sızıntılarıdır. İndi İlham Əliyev nə araq ki, fərsiz prezidentdir, bir qandon istehsal eləyənmədi ki, bu trollar az olsun. Bundan da əlavə 2001-ci ildən süni mayallanma ilə 700 min Ermənistandan rüşeym gətirilibdir. Analarımızı aldadaraq süni mayallanmaya gedənlərə erməni doğuzdurublar. Erməni doğuzdurublar. Yəni, sual ortaya çıxır da. Sual ortaya çıxır mı? Çıxır. Gəlin bir dənə sual verim sizə. Bir düşünmüşsünüzmü ki, Azərbaycanda yüz minlərlə talışın niyə biri erməni ilə evlənməyibdir? Düşünmüşsünüzmü? Ha? Bir düşünmüşsünüzmü ki, Gürcüstanda yüz minlərlə Azərbaycanlar var. Neçə nəfər Azərbaycanlı Gürcü qızından evlənibdir? Bəlkə də barmaqdan sayılası qədər, elə deyilmi? Və sual ortaya çıxır. Nədən bu qədər Azərbaycanlılar, nədən bu qədər erməni ilə evləniblər? Bu bir devlet siyasəti olub, bu bir devlet proqramı olubdur. Devlet deyəndə SSR proqramı, yəni bu göt verən, gorbacor, gornas töktüyünüz, gorunu qayırdığınız Heydər Əliyevin proqramı olub. Çünki Heydər Əliyev özü qohumdur, özü ermənidir və ermənilərlə qohumluq üçün hər cürə şərait yaradıb. Yəni, arvadı erməni olana vəzifə var idi ha. Arvadı erməni olana vəzifə var idi SSR dönəmində. Bilirsiniz mi siz? Elə Heydər Əliyev göt verən gəldi hökumət başına. Baxın, kimlərə vəzifə var oldu? Anası, arvadı erməni olanlar hamısı vəzifədə oldu.
anası, arvadı erməni olanlar hamısı vəzifədə oldu. Dəyərli vətənlərim, dəyərli soydaşlarım. Allah sənə ömür versin. Bu da nədir? Təqdim edən 5 manat ricada pula ehtiyacım var. Ay qardaş, mən nə tər eləyim? Özüm kompüter yandı heç. Kompüter yandı heç. Hələ 50 manat göndərən olmadı kompüterə. Zaten göndərənlərə də atqaz eləyirəm. Göndərmək. Mən necə eləyim? Əsr az başlayacaq. Bir nəfər qazi çıxardıram. Hamısı başımın tacı deyir. Ancaq çıxardıram. Dalınla 200 nəfər mənə çıxır. Məni də elə. Mənə də kömək elə. Bu zamanda biz işimizdən, kontekstdən tamamilə kənarlaşmış oluruq. Ona görə deyələmə. Siz ən yaxşı olar o qaziləri. Video yayımlayın. Video. Dərdinizi deyin. Altda da lap kartınızı qoyun. Biz onu paylaşaq. Belə eləyə bilərik. Bu yaxşı olar. Dərdinizi deyin, təsir edici sözlərinizi deyin, halinizi bildirin insanlara, lab lazımdır kartınızı da qoyun, biz onu paylaşaq. Yoxsa efirə çıxardıram, başqaları da çıxmaq istəyir, onları da çıxardanmayanda özümə daha geniş narazı auditoriya yaradıram. Bunu da dedim sizə. Dedim sizə video çəkin, kartınızı adıza qoyun, montaj eləyin, mən də onu göstərim sizə, dəyərli həmətənlər, paylaşım. Dəyərli soydaşlar, dəyərli həmətənlərim, insanlarda da pul yox deyə, pul olanda namus, kişilik, qeyrət yoxdur. Belə pis çıxmasın, ya ki, ay qardaş, bana video paylaşdım, göstərirəm sizə, göstərirəm, bax dostlar. Mən videoya görə neçə min adam baxdı. Dünən paylaşdım ki, dünən halaldı ha, bu qıza halaldı ha, bu qıza. Bu qıza halaldı, buna kifayət qədər dəstək verin. Bu adam fəhlə işləyir. Buna yardımlar dedilir də, paltar, maltar, ayaqqabı. Onu da özündən kasıb adamlara verir. Halal olsun buna. Bu qıza tam dəstək verin harada görsəniz. Harada görsəniz dəstək verin. Bu öz də kubik, daş, suvaq, ən ağır işlərdə işləyir ha. Yenə deyirəm, o qazandığını da kimlərəsə yardım eləyir. Bu adam, bunun ayaqlarına bax, bunun üstünə, başına necə zülüm çəkir. Mən sizi and olsun Allaha sizi yaşatacağım. And olsun. Amma belə gəlin pulu olanlardan danışaq bir-iki kəlmə deyim. Bax, burada göstərirəm sizə dostlar. Qardaşlar, mən video çəkdim. Video çəkdim. Bax, deyirəm sizə. Ala göstərim. Nə qədər adam? Qabil ofisial 1. Baxaq görə nə qədər adam baxdı. Baxaq mı? Baxaq. Qabil ofisial 1, 184 min adam baxdı. Şad və bədxəbər. Bax. Bu videom trendə düşmədi. Bu videom, sonuncu videom. Bugün çəkmişəm. Amma baxın, 184 mindən artıq adam baxdı. Bax, burada deyirəm. Bax, kompüterim yanıb. Bax, burada deyirəm kompüterim. Bax, burada deyirəm ki, Xudar və Bəxtiyarım, burada olacağım 3 saat, 5 saat danışacağım. Ancaq kompüterimiz xarab oldu. Bak 184 min adam, 200 minə yaxın adamdır da bak. Hələ təkcə YouTube'da ha, mənim kanalımda, başqa yerlər də paylaşıb əlbəttə ki, üstəlik bunu YouTube'da da paylaşmışam bu videonu. Yəni 200 mindən çox adamdır. Və deyələmədəm, çox orada cəmi-cəmi 15 nəfər troll olubdur. Yəni 10-15 nəfər troll olubdur. Onları da bloka atmışam. Troll, söhüşdən zaddan danışan mənim, sevinə. Qalan dostlar, amma sual ortaya çıxır. Mən başa düşürəm, mənim izləyicilərim kasıbdır. Onu başa düşürəm. Hər şeyi başa düşürəm. Ancaq dəyərli həmətələr, dəyərli soydaşlar, pulu olanda namus şərəf ola bilməz. Pul olanda namus şərəf yoxdur. Nadiri milyonda bir adamda bəlkə ola. Mində bir, mində də yox, 10 mində, 100 mində bir adamda pul olanda şərəf namus ola bilər. Qalan yoxdur. Baxın, bu qədər danışdıq. Əyir o tərəfdə, getdim ha, get, and olsun Allaha. Hani burada xüsusi xidmət var da, burada dostum var mənim, burada bilə. And olsun Allaha, axşam arz qalırdım, əsəbimdən ağlayam uşaq kimi. İnan Allaha deyirdim. Elə o uşu, ən çox sevdiyi uşağın oyuncağını əlindən alırsan, ha, alırsan, ağlama. Mən də yandı, üstəlik də bu yekə şeydə yanmış olsaydı daha çox pul aparacaqdı. Yəni, heç kimlə danışmaq istəmədim, küstüm, getdim, orada oturdum, sabah nəyini yiyəcəm mən?
Neyini yiyeceğim ben? Ama bir tarafta pişeceğim TikTok'ta canlı yayma çıkacağım ama TikTok'tan alın bırakın. Böyle bir vakte İlham Əliyev gedir. Halktan irtibatım daha da genişlenmelidir. Şükür Allah xəstəliklərimiz adımız da düzəldi. Daha 10 saatte canlı yayma çıka bilərik. Ne oldu axı? Niye böyle oldu axı? Ve sağ olsun, getdim başka bir şehirde. Köhnədən bir dostum var idi. Bir neçə alışveriş elədiyim oğlan idi. Ve ona dedim, dərdim budur. Dedi ki, mən birini verə bilərəm sənə. Elə onun özü bu işlərə baxan adamdı. Çıxartdı verdi bayaqlar, uzanmaq istəmirəm. Ağırdı bayaq, göstərdim köhnəni. Şunurlarınız adı, müəyyən kamerasınız adı verdi. Sağ olsun. Nisiyə verdi və götürdüm, gəldim. İnan Allaha deyirəm, o 200 euroya qədər puldu. Öz də gəldi, quraşdırdı. İnan Allah, onu verməsəm də bir şey deyəsi deyil ha. Ancaq onu verməsəm bir də ora gedə bilmərəm axı. Sözüm indi ondan gedmir. Dəyərli həmvətənlərim. Sözüm ondan gedir ki, insafən danışaq da, insafən. Manafı qınıyırsınız, biz ben de blok attım onu. Nəm bu Orxan, Süleyman, o birisi, bu birisi qınıyırsınız, açı. Qınıyırsınız. Qınıyırsınız. Elə mi qınıyırsınız? Ama gələn reallıqdan danışaq da, reallıqdan. Hamı bilir ki, bak, Əli Kərimli ilə məni qoyurlar. Çox səhvələrdə mən öndə oluram. Kimi prezident görmək istəyirsiniz? Axır ki, yəni son səhvələrdə ya birinci ya ikinci yerdəyəm. Ya birinci Əli Kərimdən qabaq ya sonraya. Qardaşlar, bu qədər xalq Qabili sevir, bu qədər bilirsiniz Qabil güclü adamdır. Həyatınızda müsbət dönüş eləməyə şanslı adamdır. Hətta məmurların da ehtiyacı var bizə. Hətta məmurlar belə hər biri çarmıxa keçirilə bilər. Çarmıxa keçəndə Azərbaycanın heç bir mətbuatı onu yayımlamır. Onu yenə Qabil, Tural, Qənimət və bir neçə mətbuat yayımlayır onu. Yəni, indi insafən deyək də, bəlkə heç mənim elə tanışım yox idi. Bəlkə pis vəziyyətdə idim. Abi, insan düz deyil bir... Onlarla insan yazıb 50 manat, 100 manat gücüm çatır. Qardaş, 50 manat, 100 manat mənə verən adam elə bunun özünə kömək lazımdır. Elə bunun özünə kömək lazımdır axı. 50 manat, 100 manat göndərə bilən adamın. Özü də bilirəm, əksəriyyətdə də təqribi tanıdığım adamlardır, kasıb adamlardır. Niyə? Axı, nə oldu? Elə insanlar var, bir dənə kompüter ala bilər. Hani o blogerler var, Erşad her gün video çekir Erşad dəfələrlə. O birisi blogerler var. O birisi blogerler var. Heç biri, çoxsu var, kompüterdən yoxdur kompüterdən çıxmağa, efirə çıxmağa. Məsələn, bizdə mən tanıdığım blogerler çoxdur. Məsələn, Qənimət bəy, Qurban Məmmədov, Osman qızı, Məhəmməd Mirzəli. Bunların hamısının 2-3 kompüteri var en aşağısı. Ve hamısı 7.000'den 10.000'den başlayır eurodan. Hamısı 7.000 10.000 eurodan başlayır. Hemen size demirəm ki, adamın üstünde Allah var. Yani kişi kimi danışaq da. Mən size demirəm ki, mənə bağ verin, bostan verin. Bizi hayatta kalmağa, yani ayakta durmakta yardım edin deyirik. Bakın, en ucuz kompüterden çıkan benim. Bilirsiniz de saatlerle canlı yayında olmak her kompüter dözmür buna. Kızır dözmür. O planjet notebooklarsa da onlar dözmürler. O çotan kim o bayağı o kompüter lazımdı burada. Saatlerle çıkarsan kompüter yayıma değerlendirmeler. İndi eğri oturaq düz danışaq da adamın üstündə Allah var. Düzdür, problemi həll elədim. Akşam fikirləşdim, ay Allah. Allah, gecə birdən dedim, bu gün belki bir kömək edən oldu. Girdim WhatsApp'a, baxdım ki, biri deyir, karta $200 qədər göndərə bilərəm. O da Rusiyada da göndərəmir. Qalan hamısı 50 manat, 100 manat. Bir de indi efir zamanı gördüm, bir bəyəfəndi var, o $100 deyir. Yəni, dəyərləmədən zaten pullarında getirilmesi, çıxarılması o da bir problemdir.
sual ortaya çıxır buradan. Ay qardaş, mənim ortaya qoymağa canım var. Dünyada ən şirin şey candır. Bax, milyonun olsun, milyardın olsun. Canın ağrıyanda hər şeydən keçməyə hazırsan, ya sənin, ya əzizinin, balanın canı ağrımasın. Elə deyilmi? Milyonundan da keçərsən, dünyanın malını fəda eləyərsən, heç bir canın ağrımasın. Elə deyilmi? Deməli, milyondan, milyarddan üstün can sağlamlığıdır. Allah qabil sevənlərin canını sağlam eləsin. Yaxşı, mən bu şirin canımı qoymuşam ortaya. Mən ailəmin canını qoymuşam ortaya. Mən Almaniyada dünyanın gözündə türmə kimi həyat yaşayıram. Mən bunu eləmişəm sənin üçün. Mən də bilirəm mənim izləyicilərimin 90%-i kasıbdır, 95%. Amma imkanı olanlara aiddir ki, bəs siz nə edinizdiniz? Mən ən şirin canımı qoyuram, ailəmi qoyuram, varlığımdan, həyatımdan, hər şeyimdən keçmişəm. Bəs siz, imkanı olanlar, siz nə edinizdiniz axı? Siz nə edinizsiniz axı? Mən burada durduğum sürədə, burada türmədə olacaqdım, Almaniyada, orada, burada deport. Heç olmasa 50 min, 70 min arası mən bütün məhkəmələr, tərcümələr, pul çıxıbdı. Çörəyimdən kəsmişəm boğazından, bir də 2-3 nəfər, 4 nəfər qardaş bacının yardımınla mən bugün buradayım. Bugün BMT məndən danışır, AŞPA məndən danışır. Dünya Azərbaycanda 2-3 prezident olası adamın biri qabil deyilir. And olsun Allaha deyirəm. And olsun Allaha deyirəm. Çox sirlər var, zərrəsini də açmaram. Mən bilirəm nə deyirəm. Ancaq, ay qardaş, mənə milyonlar verirlər, mən satılmıram. Səni atmıram, sənə xəyanət etmirəm. Milyonlar verirlər, adıma pusat Amerikada fabrik, zavod keçirmək təklif eləyiblər. Nə istəsən verirlər. Heç bir danışmayım, heç bir susum. Sizin probleminizi qabartmayım. Ölkənin başına gəlib bu köhnə sastava zülm eləməyim, bu yoldan dönüm. Mən xəyanət eləmirəm, amma sən xəyanət eləyirsən. Pul çox gəlib keçib əlinizdən. Nataşanın baldırına xəşlədiyin anana göndərmədiyin, nə bilir, çox gəldi keçdi əlinizdən. Amma nə olsun ki, onu qazanatmadın. Nə atarsan qazanına, o da çıxar qabağına. Onsuz da bütün dünya. Fuad bəy sevinə-sevinə dönən kompüter yanan vaxtdır, mənlə danışır. Deyir qalır, sənin deyən inanmayan Allah lənət eləsin, deyir. Fuad çox savadlı adamdır, ha, çox savadlı adamdır o adam. Mən hər adama, deyir, ola bilək, bəzilər deyir hökumət adamı, olsun hökumətin adamı, ya olmasın hökumətin adamı, çox savadlı adamdır. Biz elə hər, mənə də bəzən deyirlər, bir dənə səs yazın mənə atıblar, o Roma zəng eləmişdi, ha, efirə. Balaca heydənlə danışacaqsa, orada da mən adam qızla səs atmışam ki, belə elə, sanki mən elə bir balaca heydənlə çaşqa yaxınam kimi səslənir. Kəsiblər də belə. Yəni, dəyərli həmvətənəm, dünyada ən şirin şey candır. Ən şirin şey ailəndir. Mən bunları fəda eləmişəm sizə görə. Hər şeyimi fəda eləmişəm. Sizin xəbəriniz olsun ki, məni Almaniyada belə çağırdılar. Çağırdılar yox, iş təklif. Öz ixtisasım üzrə, hərbi ixtisas üzrə, ən azından hərbi olmasa da mühafizədə qəşətə pul verirlər. Getmədim mən. Çünki getsəm bu işim yarım çıxalacaqdı. Mən hər cürə fədakarlıq eləyirəm xalq üçün. Siz nə eləyirsiniz? Başa düşürəm, canavar kimi tökülmüşsünüz, kasıblar. Sizin üçün yaşayıram mən. Çünki mən də kasıb olmuşam, kasıb mərd olur. Tökülmüşsünüz, hara baxıram, qabildən düzünə deyirsiniz. Bəyək baxıram, ki, müğənniləri belə paylaşırlar, 21 min adam bax, balaca bir səhvədə. Hamı qabil deyir. Başa düşürəm mən. Ancaq, bu pulu olanlara aid deyil. Pulu olanlar ya biraz yardım edir haçansa, yorulur, bezir, ya da ki pulu olan ümumiyyətcə səsini çıxartmır. Dəyərli vətənlər,
Yəni, bəlkə axşam fikirləşdim, dedim ay Allah, baxdım ki, heç pul kömək eləmək istəyən səs də yoxdur. Amma sabah gördüm, çox adam yazıb 50 manat, 100 manat dedim, hamıya da dedim, lazımdır. Ya da işarə attım, indi buradasız da yəqin ki, təşəkkür işarəsi attım. Ancaq heç kimlə hələ ki yardım qəbul eləmədim, heç kimə heç nə atmadım, heç kimə heç nə, heç nə. Dəyəli vətənlər, dəyəli soydaşlar. Axşam fikirləşdim ki, mən bir iki üç nəfər yardım eləmədi heç bu kompüterin alınmağına. Acaba məhkəmə nə olacaq elə? Məhkəmə, gələn ay məhkəmədir. Sağ olsun, bir də gördüm sabah Məhdif gəlibdir ki, məhkəmənin vaxtı dəyişibdir ilin axırına, bəlkə də gələn il əvvəlinə. Bütün məhkəmələri udmuşam, bir dənə aşıq qalıbdır. Bir dənə aşıq qalıbdır. Aşıq. Aşıq məsələsi. Allah, onu nə edəcəm mən? Doğrayacam onu. İnan onu şaqqalayacam. İnan deyirəm ha. İnan onu. Azərbaycan prezident olsam bir sınav. Olsam nədir? Ya ki, mən özümü ki prezident hiss edirəm yəni. Mən artıq beynimdə bu qələbəni əldə eləmişəm. Sadəcə o aşığı nə edəcəm biz? Oy. O qızlara təcavüz eləyən. Öz əllərimlə qayçını babel eləyəcəm. Navakainsizlə o ağrı kəsicisiz onu axtalayacaq. Nə danışırsınız ha? Nə danışırsınız ha? Boy, Allah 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 Allah. Yəni, ay qardaşlar, maşallah, hamınıza təşəkkür edirəm. Facebookda, YouTubeda, orada, burada, Instagramda, TikTokda qabildə düzünə deyirsiniz. Dəstəkləyirsiniz. Dəstəkləməyə qorxanlar, ən azından öz probleminizi orada açıqlayın. O mənə kömək deməkdir, o mənə dəstək deməkdir. Orada nəsə qabildən düzünə deməyə qorxursansa, yaz acından ölürəm. İşıq pulu verəmirəm. Bu nə qiymət artımıydı? O nə idi? Hökumətdən bezdi yücə. Belə şeylər yaz. Xayiş edirəm. Daha da artıq edin. Edirsiniz. Artıq bütün bariyerləri aşıb keçmişik. 50% bariyeri açdıq. Hər şey əla gedir. Hər şey gözəl gedir. Mənim maraqlı döyləyib burada mənim auditoriyam. Mən eşəliyirəm o bir auditoriyaları. Gündə mediadayam. Mənim adamlarım mediadadır. Çəkirlər, atırlar, göstərirlər. Hər yerdə gözəl hərəkət edirsiniz. Minnətdaram sizə. Eşq olsun sizə. Nə olsun maddiyyatımız yoxdur. Mən də bildim, 50-100 adam yazdı, 50 manat, 100 manat verə bilirəm. Onu 50 manat, 100 manat verə bilirsə, deməli, özü kasıb adamdır. Əldən ağza qalmadı, maşallah, məhkəməmiz keçdi ilin axırına, ilin axırına. Vaxtı da özüm demirəm. Kompüterimiz də 200 euroya düzəldi. Nə olsun? Canın sağ olsun. Telefonun da nisiyyəsini verməmişəm, onun da canın sağ olsun. Həll eləyəcək. Yetər ki, mən də bilirəm, sizdən betər mən sıxılmışam, sizdən betər mən darıxmışam. İnan Allaha, bir dənə sirr açaram burada. Bir dənə sirr açaram burada, yer yerindən oynayar. O sirri daşmıram. Çünki açsam bizə sərf eləməyəcək. Mənim sirrlərim qoy mənlə qalsın. Amma sizə onu deyirəm ki, İlham Əliyevin son kullanma tarixi gələn il may ayının 22-si saat 23:30-a. Mən dedim qutardı. Nə oldu? Futbol başlamadı. Hana futbol? Şot neçədir? Deyin görə. Mən necə Türkiyə çox güman ki uzacaq. Öz də 2 hesabla məncə uzacaq. Penallaşmaya gedə bilərmi? Gedə bilər. Mənim maraqlı deyil, bu proqnozum səhv də ola bilər. Sadəcə o qədər mənim maraqlı olan hallarda proqnozum düz çıxır. Bu elə sadəcə oyununa baxıb, gücünə baxıb deyirəm. İdiminə baxıb, suyumuna baxıb deyirəm, dəyərli soydaşlar. Görək buradan. Erdoğan ayın 4-ü Qazaxıstana, ayın 6-sı Azərbaycana, oradan da Amerikaya gedəcək. Ayın 4-ü 6-sı. Deməli, ayın 10-undan dünya qarışacaq. Dünya qarışacaq bir-birinə. Aləm deyəcək bir-birinə. Qabil bəy, məxvi bir xəbər çatdırın. Çatdırmayaq xəbər. Hansısa dövlətə girməlidir. Çatdırmayaq. Nəyimizə lazımdır? Qoy girsin. Hə, dostlar, bir də
Axşam hansısa ölkə girməlidir harasa, birisi də zaten bunun proqramını vermişdim. Siz axşam girməsində hansısa günü girəcək, dostlar. Deməli, mən efirə tez çıxdım ki, bugün Türkiyə futbol yığmasını, futbolunu izləyək. Əziz vətənlərim, dəyərli soydaşlarım. Sürətli oyun oynayırsa Türkiyə bir top vura bilər bəlkə də, amma iki top hesabından Türkiyə məğlub olacaq, çox güman ki. İki top hesabından Avstriya sürətli komandadır. Türkiyə hücumda sürətli oynasa, iki top hesabından ucuzacaq. Türkiyə rahat oynasa, bir top hesabından ucuzacaq. Sürətli oyunla oynasa, iki top hesabından. Avstriya udacaq. Biraz rahat oynasa bir top hesabından uduzacaq Türkiyə. Bütün hallarda Türkiyə uduzmalıdır. Penallaşmaya gedə bilərmi? Gedə bilər, getsə də Türkiyə uduzacaq. Uzun sözün qısası, Türkiyənin udması möcüzə ola bilər. Möcüzə ola bilər. Türkiyənin belini elə qırdılar ki, çox güman ki, mən hələ Türkiyədə, Türkiyənin oyununda bir sarı kart, qırmızı kart da görürəm. Ya bir, ya iki qırmızı kart görürəm. Bir, iki qırmızı kart da ola bilər. Qırmızı kart da. Çünki o qədər sarı kart verdilər ki, qırmızı kart qaçılmaz oldu. Nəridəsə oyuncuların yarıdan çoxu sarı kartı var. Yəni ona görə dəyərli vətənlərim, çox düşünürəm ki, Türkiyə birinci taym olmasa, ikinci taymda qırmızı vərəq alan ola bilər. Ya ilə biz və Türkiyə iki top hesabından rahat oynasa bir top hesabından uduzacaq çox güman ki, dəyərli vətənlərim. Məncə Avstriya 3-1 udacaq. Mən də elə o fikirdəyəm. Ancaq 2-1 də ola bilər. Ağır ki, Avstriya udacaq. Çox güman ki, bir qırmızı kart da olacaq. Çox güman ki. Sözüm indi ondan getmir dostlar, dəyərli həmvətənlərim, dəyərli soydaşlarım. Bu qazinin bu videosunu da paylaşaram bütün platformalarda. Yəni, Türkiyə vurmağına top vuracaq Türkiyə. Bir dənə də vursa Türkiyə, iki dənə də vursa Türkiyə, bu o deməkdir ki, Avstriya ikinci taymda xüsusilə oyunu ələ alacaq. Avstriya üstün olacaq. Ya penallaşmaya gedə bilər, amma nə bilim, bütün hallarda Türkiyə udarsa qırmızı vərəqə alan olacaq. Və bütün hallarda Türkiyə uduzmalıdır, əzizən vətənlərim. Bütün hallarda. Türkiyənin udmağı möcüzə ola bilər. O da bax, biz düşünürdük, Gürcüstan uduzacaq. Bidzina İvanaşvili pul verdi, uddurdu Bidzina İvanaşvili. Puldan bastı, futboldu, uddurdu. Dəyərlər, qruptan çıxartdı. Gördünüz mü? Dünən İspaniyanın oyununa baxdınız mı? Üzr istəyirəm, Portugaliya. Portugaliyanın Slovakiyanın oyununa baxdınız yəqin ki. Çox zəif, ölü oyun getdi. Hətta Ronaldinho 11 metrəlik zərbəni, penaltını qaçırdı. Bundan başqa, o birisi komanda oyunun bitənə yaxın net gol şansını əldən verdi. Nəysə, penallaşmaya qaldı. Penallaşmada da gördünüz ki, 3-0. Yəni, Portugaliya bütün topları vurdu. Slovakiya isə heç bir top vura bilmədi. Dəyərli soydaşlar, mənim də futboldan aram yoxdur, maraqlı deyil. Hələ bu oyun, bu Slovakiya, bu Türkiyə heç maraqlı deyil mənim üçün. Heç maraqlı deyil. O Qarabağ Bayer oyununda da Bayer üçün maraqlı idi. Mənim maraqlı deyil bunlar. Ona görə dəyərli vətənlərim, sadəcə baxırıq ki, zəifdirlər, zəif. Nəysə, sağ olun, salamat qalın, futbola baxın, rahatça, istirahətinizə baxın. Sabahdan dəhşətli xəbərlər verəcəyəm. Rus gəmiləri gəldi, 4 milyard Bakıdan pul apardı. 4 milyard, bunu demişəm sizə.
Nikodno pazarı başladı, bunu da dedim size. İlham Əliyev ya pensiya yaşını və İlham Əliyev dolları qaldırmaq fikri var. Bunu da dedim sizə. Hacı Salmanın ölməsi, Salman yazmışam burada. Düzəldərəm. Hacı Salmanın ölməsi, şey tutulması, həbsi əzəmətəm. Hansısa bir məmurun deyilən ki, Mehriban Əliyevanın nəzarətində. Hacı Salmanın hansısa məmur arvadı Hacı Salmanla yatmaq istəyir. Bəzilər deyir Mehribandır, amma mən inanmıram Mehriban ola. Bəlkə də Mehribandır. Hacı Salmanla yatmaq istəyir. Hacı Salman seksual adamdır. Yəni elə adamlar, elə sevilən dindarların gizli evində ora-bura qoyurlar, seksini çəkirlər. Kimsə yanıq məmur arvadı. Burada ya Vilayət Eyvazovun arvadı, ya da Mehriban Əliyeva. O kasetə baxıbdır, onunla yatağa girmək istəyib. Deyilənə görə Hacı bir balaca çəkinib yox deyib və Hacını da tutturub basıblar içəri. Başqa şans, başqa. Əlbəttə ki, bu yalan da ola bilər, doğru da ola bilər. Mənə bunu dedilər, hansısa məmur arvadı istəyib Hacını yatağına soxsun alınmıyor. Amma bütün hallarda Hacı hər yerdə sözünü deyəni idi. Hacı hər yerdə bu idarəçiliyə, bu rejimə etirazını bildirirdi. Harada oturursa, durursa. Bundan əlavə, dəyərli vətənlərim, bundan əlavə, Hacı orada deyirlər, maşına basmaq istəyib 11 yaşında qızı. Yalan deyirlər, nə maşın var idi orada, nə sadəcə Hacı yolu keçir, bir qızdır, nə hər kimsə. Heç Hacıya oxşamır o, birincisi. Laf deyək Hacı, yolu keçir, sonra da kaseti geri fırlayırlar. Vəssalam, orada nə maşın var, nə əl qol atmaq var, nə heç nə, heç nə. Sadəcə olaraq, şərlədilər adam bastılar içəri. İndi deyirlər ki, güya hansısa məmurun ya vilayətin ya Mehriban Əliyeva onun seks kasetinə baxıb ləzzət eləyib ona. Onunla yatağa girmək istəyibdi. Belə deyirlər. Ona o da girməyəndə girməyib. Ya qorxub bu. Ya nədirsə girməyib də. Sonra deyib girməyibsən bastırıblar içəri. Bu variant var. İkinci mən düşünürəm ama Hacı hər yerdə Əliyev ailəsini, bu mındar ailəni qınayırdı, xalqın tərəfində idi, hər yerdə. Mən düşünürəm ki, Hacı xalqın tərəfində olduğuna görə, bütün məclislərdə hökumət əleyhinə danışdığına görə, bunların cinayətlərini açıb xalqa çatdırdığına görə Hacını həbs elədilər. Əvvəllərdə Hacından çox şikayətlər olurdu. Nəysə, Hacı Salmanla danışdıq. Sağ olun, salamat qalın. İnşallah sabah möhtəşəm xəbərlərlə sizə xidmətinizdə olacaq. Mən Qabil Türkoğlu. Sağ olun.